Salam əziz şagirdlər, hər vaxtınız xeyr olsun. 7-ci sinif riyaziyyat dərsliyindən səhifə 45-i açırsınız. Bu səhifədə səhifə 44-də işlədiyimiz tapşırıqların ardını işləyəcəyik. Əvvəlcə onu deyim ki, çalışma nömrə 8 səhifə 44-də idi. Yəni bu hissəsi səhifə 44-də idi. Ardı bu səhifədə olduğundan, çalışma 8-i bu video dərsə saxlamışdım. Ona görə də başlayaq çalışma nömrə 8-dən yazmağa. <coughs> Yazırkə cədvəli tamamlayın. 1-ci gəlin cədvəli tamamlayaq. Cədvəllə baxırıq. Gördüyümüz kimi cədvəl 3 sətirdən ibarətdir. 1-ci sətirdə n-in qiymətləri də gördüyümüz kimi 1, 2, 3, 4, 5, 6, 7, 8, 9 və 10. 2-ci sətirdə isə n-in uyğun qiymətlərinə, daha doğrusu n-in qiymətlərinə uyğun olaraq 2 üstü n-in qiymətlərini hesablayıb burdan yerinə yazacağıq. 3 üstü n-in qiymətlərini də 3-cü sətirdən qiymətlərini yazacağıq. n-ə uyğun qiymətlərini yazacağıq və beləcə cədvəli dolduracağıq. Aha, indi hesablayaq. Deməli uşaqlar, baxın. Burda, burda bu sütunda n-in qiyməti nədir? 1-dir, düzdürmü? Burda n = 1. Deməli mən burdan 2 üstü n-i yazmalıyam. n-in qiyməti artıq 1-dir bu sütunda. Bunu bildik, düzdürmü? Yəni 2 üstü n, 2 üstü 1-i hesablayırıq. O da eləyir 2 və bunu yazırıq burdan. Burda nə yazacağıq bəs? 3 üstü n-i. Yəni 3 üstü bu sütunda n-in qiyməti nədir? 1-dir. Yəni 3 üstü 1-i hesablayırıq. O bərabər olur nəyə? 3-ə. 3-ü də yazırıq burada. Daha sonra bu sütunu doldurmaq istəyiriksə, bu zaman bu sütunda n-in qiymətinə baxırıq. n-in qiyməti nədir? 2-dir. Deməli, biz 2 üstü n-i hesablayıb burdan 3 üstü n-i də hesablayıb burdan yazacağıq. 2 üstü n, yəni 2 üstü 2 nəyə bərabərdir? 4-ə. Deməli 4-ü yazırıq burdan. 2 üstü 3 üstü n bəs nəyə bərabərdir? Yəni 3 üstü 2 bəs nəyə bərabərdir? 9-a. 9-u da yazırıq burdan. Bu şəkildə n-ə, n-in qiymətlərinə uyğun olaraq 2 üstü n-i və 3 üstü n-i uyğun xanalara yazaraq cədvəli tamamilə dolduracağıq. İndi gəlin nail bilim səliqəli dolduraq. <coughs> Dedi ki, burada 2, burada 3, burada 4, burada 9-dur. İndi baxın, burda nə yazacağıq? 2 üstü 3. 2 üstü 3 nəyə bərabərdir? 8-ə. 2 üstü 4 nəyə bərabərdir? Baxın, 2 üstü 4 nəyə bərabərdir? 2-nin 4 dəfə hasilinə. 2-nin 3 dəfə hasilini artıq özündən əvvəl yazmışıq da 8dir. 8 vur 2 neçə eləcək? 16. 2 üstdə 5 nəyə bərabərdir bəs uşaqlar? 2-nin 5 dəfə hasilinə. <coughs> o da bərabərdir. 2-nin 4 dəfə hasilini hesablamışıq, 16dir. 16-nı nəyə vuracağıq? 2-yə. O da eləyəcək 32. 2 üstdə 6 nəyə bərabər olacaq? 2-nin 6 dəfə hasili, yəni 32 vurulsun 2, yəni 64. 2 üstdə 7 64 vur 2 128 2 üstü 8 128 vur 2 256 2 üstü 9 256 vur 2 512 2 üstü 10 da 512 vurulsun 2 o da edəcək 1024 3 üstə n-in qiymətlərini də bu şəkildə hesablayaq 3 üstü baxın burada nə olacaq 3 üstü 3 3 üstü 3 bərabər nəyə 3-ün 3 üç dəfə hasili, yəni 27, 3^4 alacaq. Bütün 4 dəfə hasili, 3 dəfə hasili 27-sə 4 dəfə hasili olacaq 27 vurulsun 3, yəni 81. Daha sonra 3-ün 5 dəfə hasili, yəni 81 vurulsun 3 edəcək 243 də da, e, davam edək 300 e, 243 daha doğrusu 243 vurulsun 3 eləyəcək 729 729 vurulsun 3 eləyəcək 2187 2187 vurulsun 3 eləyəcək 6561 Daha sonra 2 üstü 9 edəcək 19683, 2 üstü daha doğrusu 3 üstü 10 da bərabər olacaq 59049-a. Cədvəli doldurduq uşaqlar. İndi gəlin ə, məsələnin, misalın, çalışmanın ardını oxuyaq. Ardında nə deyir? Deyir ki, cədvələ görə əsası 2 və 3 olan qüvvətlərin qiymətinin son rəqəminin təkrarlanma Dövrilik xassəsini müəyyən edin. Əsası 1, 4, 5, 6, 7, 8 və 9 olan qüvvətlərin qiymətinin son rəqəmi necə dövr edir? Bu xassəyə əsasən aşağıdakı qüvvətlərin son rəqəmini, sonuncu rəqəmini müəyyən edin. Aha. Uşaqlar, <coughs> əvvəlcə gəlin 2 üstdə n-in son rəqəminin təkrarlanma xassəsini təyin edək. 2 üstdə n-in gələn son rəqəmlərini yazaq. Bu qüvvətlər ki var 1-dən 10-a qədər. Buların hamısının son rəqəmini gəlin yazaq. 2, 4, 8, 16-nın son rəqəmi nədir? 6. Yazıram 2, 4, 8, 6, sonra 2, 4, 128-in son rəqəmi 8, 256-nın son rəqəmi 6, 512-nin son rəqəmi 2, 1024-ün son rəqəmi 4. İndi baxın. Dövrülük xassəsinə baxaq. 2 4 8 6. Görürsüz? 2 4 8 6. 2 4 artıq 2 üstdə 11. Baxın, bu 2 üstdə 10-un son rəqəmi idi 4. Deməli 2 üstdə 11-in son rəqəmi nə olacaq? 4-dən sonra hansı rəqəm gəlir? 8. Deməli 2 üstdə 11-in son rəqəmi 8 olacaq. 2 üstdə 12-nin son rəqəmi nə olacaq? 8-dən sonra 6 gəlir. 6 olacaq. Deməli, 2-nin qüvvətləri 4 ədəddən bir, 4 dənədən bir nə olur? Təkrarlanır və hər zaman son rəqəmlər 2 4 8 6 2 4 8 6 olaraq bu cür təkrarlanır. Deməli, 2-nin qüvvətləri dedik, bucür təkrarlanır və 4 ədəddən bir təkrarlanır. 4 dənədən bir təkrarlanır. İndi gəlin 3-ün qüvvətlərinə baxaq. 3 üstdə n görək, neçə ədəddən bir təkrarlanır və təkrarlanan ə, bu son rəqəmlər hansılardı? Baxın, 3 3 üstdə 1 3-dür, 3 kvadratı 9-dur, 3 üstdə 3 27, amma son rəqəmin götürürükdə 7, 3 üstdə 4 81-dir, son rəqəm 1-dir, 3 üstdə 5 243-dür, son rəqəm 3^3 = 27, 729dır. Son rəqəm 9dur. 3^7 = 2187dir. Son rəqəm 7dir. 3^8-in son rəqəmi 1, 3^9-un son rəqəmi 3, 3^10-un son rəqəmi 9dur. Baxın uşaqlar. 3971397139 Deməli 2 üstü 10-un son rəqəmi 9 idi. Deməli 2 üstü 11-in son rəqəmi nə olacaq? 9-dan sonra hansı rəqəm gəlir? 7. Deməli 2 üstü 11-in son rəqəmi 7 olacaq və bu şəkildə digər qüvvətlərin də son rəqəminin nəçə olduğunu tapa bilərik. Deməli 3-ün qüvvətləri 4 ədəddən bir təkrarlanır və Bu da 4 ədəddən bir təkrarlanır və rəqəmlər bunlardır. İndi biz hər dəfə belə uzun uzadı yaza bilmərik. Məsələn 2 üstdə 20-ni və ya da 2 üstdə e, 25-i hesablamaq istəyirsə 2 4 8 6 2 4 8 6 yazıb 25 dəfə görə 25-ci də hansı rəqəm olacaq? Son axırıncı rəqəmi tapım. Elə e, yəni çətin olar da tapmaq. Bu zaman nə edirik? Məsələn 2-nin üstü neçənə hesablayırıq? Məsələn, 2 üstü 9-u, hesa 19-u hesablamaq istəyirik. Ya da belədir, daha qısa götürür, daha balaca ədəd götürür. Məsələn, 2 üstü 15-in son rəqəmini tapmaq istəyirik. Bu zaman nə edirik, uşaqlar? Bu zaman baxırıq. Eee, baxırıq, 2-nin qüvvətləri neçə ədəddən bir təkrarlanır dedik? 4 dənədən bir. Düzdürmü? Bu zaman 2-nin üstü neçənə hesablayırıq? 2 üstü 15-in son rəqəminin hansı rəqəmlə, son rəqəminin hansı olduğunu tapmaq istəyiriksə, bu zaman 15-i bölürük nəyə? Bunların sayına, yəni 4-ə. Cavab eləyir 3, qalıqda isə nəçi alınır? Qalıqda isə 3 alınır. Həmin bu qalıqda qalan 3 var, e? Bu 3. 2-nin üstü 3-ü hesablayırıq. Yəni Qalıqda qalan dərəcədən bu ikini qüvvətə yüksəldirik. Cavab nə eləyir? 8. Deməli 2 üstü 11-in son rəqəmi nə oldu? 8 oldu. Məsələn 2 üstü 14-ün son rəqəmini tapmaq üçün nə edəcəksiniz? 14-ü böləcəksiniz 4-ə. Cavab eləyəcək 3, qalıqda nə qalacaq? 2 qalacaq. Bu zaman 2-nin üstü nəyi? Baxın bu 2-ni hesablayacaqsınız, cavab eləyəcək 4. Deməli 2 üstü 14-ün son rəqəmi 4-lə bitir. Bu şəkildə daha qısa şəkildə, yəni daha qısa yolla bucür hesablayırsınız. Məsələn, üçün qüvvətlərindən hesablamaq istəsəsiniz necə eləyəcəksiniz? Məsələn, 3 üstü 14-ü məsələn hesablamaq istəyirsiniz. Bu zaman nə edirsiniz? 14-ü böləcəksiz. Bunların sayına, neçə ədəddən bir təkrar olunur dedik? 4 ədəddən bir. Deməli, bunların sayı 4-dür də. 14-ü bölürük 4-ə. Cavab eləyir 3. Qalıqda nə qalır? Qalıqda qalır 2. Düzdürmü? Deməli, 3-ün, baxın, 3-ün 3-ün üstü, baxın, bu qalıq neçə idi? 2 idi. 3 üstökini hesablayırsız. Cavab verir 9. Deməli 3 üstü 14-ün son rəqəmi 9-la bitir. Bu şəkildə tapırsınız, yaxşı? İndi baxaq görə digərlərində yazır ki, əsası 1, 4, 5, 6, 7, 8, 9 olan qüvvətlərin qiymətinin son rəqəmi necə dövr edir? Gəlin onlara da baxaq. Deməli 2-nin və 3-ün qüvvətlərini yazmışıq. İndi gəlin 1-in qüvvətlərinə baxaq. Uşaqlar, aydındır ki, 1-in qüvvətləri nə olacaq? Hər zaman 1-in qüvvətləri hər zaman 1 olduğundan, elə son rəqəm də hər zaman 1 olacaq. İndi gedək 4-ə e, baxaq. 4 üssü n-in son rəqəminin təkrarlanmasına baxaq. 4 üssü 4 üssü 1 4-dür. 4 üssü 2, yəni 4-ün kvadratı 16-dır. 16-nın son rəqəmi 6-dır. 4 üssü 3 16*4=64dur. 64-ün son rəqəmi 4dur. 4^4, yəni 64*4 = 256. 256-nın son rəqəmi 6dır. Artıq bildi. Baxın, 4646. 4 4-ün qüvvətləri 2 dənə, 2 dənədən bir təkrarlanır. 2 ədəddən bir təkrarlanır və 4646 bucür gedir. 5-ə baxaq. 5 üstə n, məsələn 5-in kvadratı 5-dir. 5 üstü 1 5-dir. 5-in e, yox, 5 üstü 1 5-dir. 1 yazdım. 5 üstü 1 5-dir. 5-in kvadratı 25-dir. 25-in son rəqəmi 5-dir. 5-in kubu edir 25 x 5, yəni 125. 125-in son rəqəmi 5-dir. Deməli 5-in qüvvətləri hər zaman 5-lə bitir. Bucbur. E, yəni 1 dənə, 1 dənədən bir təkrarlanır da. Ə daha sonra hansına demişdi 6-ya. İndi gəlin 6 üstü n-in təkrarlanmasına baxaq. 6-nın üstü 1 6-dır. 6-nın kvadratı 36-dır. 36 vur 6 yenə 6 eləyəcək, düzdürmü? 6. Deməli burada da 6-nın qüvvətlərində hər zaman Son rəqəm nə ilə bitir? 6 ilə bitir. Burada da bir rəqəmdən birdir. Daha sonra baxaq 7-nin qüvvətlərinə. 7-nin üstü n-ə baxaq. 7-nin e, üstü 1 7-dir. 7-nin kvadratı 49-dur. 49-un son rəqəmi 9-dur. 7-nin e, kubu 49 * 7, yəni 343. 343-ün son rəqəmi 3-dür. 7-nin üstü 4 edəcək 343 * 7, yəni 2401 eləyir. 2401-in son rəqəmi 1dir. 7-nin üstü 5 edəcək. 2401 vursun 7, yəni 16807 son rəqəm 7-yə bitəcək. 2-nin üstü, yox, 7-nin üstünü hesablayırıq. 4, 5, 6-nı hesablayırıq, düzdürmü? O da edəcək 117000 649 son reggem 9 artık görürük. Son rəqəmlər 7 9 3 1 7 9 3 1 olaraq davam edəcək. Yəni 4 ədəddən 1 təkrarlanır. Burada təkrarlanma 4-dən 4 ədəddən birdir. İndi 8-in qüvvətlərinə baxaq, 8 üstdə n-in qüvvətlərinə baxaq. 8 üstdə 1 8, 8 üstdə 2 16, yox, 8-in kvadratı 64-dür. 64-ün də 64 son rəqəmi 4-dür. 8-in kubu edəcək 64 vur 8 512, onun da son rəqəmi 2-nə bitəcək. 8-in üstü 4 edəcək. 4096, 4096-nın son rəqəmi 6-dan bitir. 8-in üstü 5 edəcək. 32768, son rəqəm 8-lə bitir. Artıq dövrətmə başlayır. Deməli burada da 4 ədəddən 1-dir. 8 4 2 6 bu cür gedir. İndi baxaq də 9-a. 9-un son rəqəminə təyin edək görə neçə ədəddən bir təkrarlanma olur. 9-un üstdü 1 9, 9-un kvadratı 81, 81-in son rəqəmi 1-dir. 9-un kubu edəcək 729, 729-un son rəqəmi 9-dur. 9-un üstdü 4 eləyəcək 6561 onun da son rəqəmi 1-dir. Artıq görürük 91 91. Yəni 22 təkrarlanır. 2 ədəddən bir təkrarlanma baş verir burada. Məsələn, 9 üstdə 7-nin son rəqəminin nə ilə bitdiyini tapmaq istəyirik, düzdürmü? Hansı rəqəmlə bitir bunun sonun? Tapmaq istəyirik. Baxırıq ki, 9-un qüvvətləri 2 ədəddən bir təkrarlanır. Bu üstəki 7 var, hey? 7-ni bölürük 2-yə, cavab elə 3, qalıqda nə qaldı? Əsas bizi qalıq maraqlandırır. Qalıqda 1 qalıb, düzdürmü? Deməli biz biz 9-un üstü 1-i hesablayırıq. Cavab nə eləyir? 9. Deməli, 9 üstü 7-nin son rəqəmi 9-la bitir. Bəs 908-in son rəqəmi nə ilə bitəcək? 8-i bölürük 2-yə. Cavab eləyir 3. Qalıqda nə qalır? 0. Qal Əgər tam bölünürsə, bu zaman axırıncıdır. Axırıncıdır. Burdakı 1 Yəni 908-in son rəqəmi 1-lə bitir. Tam bölünürsə axırıncıdır. Tam bölünmürsə qalıqdakı ədəddən, həmin bu 9-u qalıqdakı ədəddən qüvvətə yüksəldirik, onun son rəqəmi o nəcə edirsə, son rəqəm 10-dan bitmiş olur. Bu şəkildə uşaqlar davam edir. İndi aşağıda nə yazır? Yazır ki, bu xassiyə əsasən aşağıdakı qüvvətlərin qiymətinin sonuncu rəqəmini müəyyən edim. Burada bizə göstəriş də verir. Göstərişdə yazır ki, qüvvətin dərəcəsini əsasın sonuncu rəqəminin dövrlərinə sayına bölün və əsası qalıqda alınan ədəd dərəcədən qüvvətə yüksəldin. İndi baxın. Aşağıını silim. Biz artıq 1-in, 2-nin, 3-ün, 4-ün, 5-in, 6-nın, 7-nin, 8-in və 9-un təkrar, yəni qüvvətlərinin sonuncu rəqəmlərinin təkrarlanma xassəsi necədir, onları tapmışıq. Baxın, yazır ki, bu xassəyə əsasən aşağıdakı qüvvətlərin qiymətinin sonuncu rəqəmini müəyyənlədin. Məsələn, göstərişdə də yazır ki, burada həm qüvvətin dərəcəsini, əsasın sonuncu rəqəminin dövrlərinin sayına bölün və əsası qalıqda alınan ədəd dərəcədən qüvvətə yüksəldin. Baxın uşaqlar, 21 üstü 8-in son rəqəmini tapmaq üçün nə edirik? 21 üstü 8-in son rəqəminə baxırıq. 1^8-in son rəqəmini tapırıq. 1^8-in son rəqəmini necə tapırdıq? 1-in hər hansı bir bütün qüvvətləri 1-lə bitdiyindən 21-in də bütün qüvvətləri sonu nə ilə bitmiş olacaq? 1-lə bitmiş olacaq. Deməli 21^8-in son rəqəmi 1-dir. İkincisinə baxaq. İkincisi də isə 32^5-dir, düzdürmü? 32^5-in son rəqəmini tapmaq istəyirik. Bu zaman nəyə baxırıq? Son rəqəminə baxırıq. 2^5-in son rəqəmi nə ilə bitirdi? 2 üstü 5-in son rəqəmi 2 üstü 5 32 olduğunu, 32-nin son rəqəmi 2-yə bitir, deməli 32 üstü 5-in də son rəqəmi 2-yə bitmiş olacaq. Yəni bu sonuncu rəqəminin həmin dərəcədən qüvvətinə baxırıq. E, yəni məsələn belə qüvvət olsaydı 2 üstü 10, burada 15 olsaydı 2 üstü 15-in də artıq son rəqəmini necə tapmaq lazımdır? Bilirik, bayaq öyrəndik. 4 üstü 89-a baxaq. 4 üstü 89. E, Neynədir uşaqlar? 4-ün qüvvətləri neçə dənəndən bir təkrarlanır? 4-dən 2 dənəndən bir təkrarlanır, düzdürmü? 89-u, bu üstəki 89-u bölürük e, dövrlərin sayına, yəni 2-yə. Cavab eləyir 44, qalıqda da nə qalır? Qalıqda da 1 qalır. 4-ün e, 4-ün nəyi tapırıq? 4-üncü 1-i tapırıq, eləyir 4. Deməli 4-üncü 89-un son rəqəmi 4-lə bitir. Növbətlərinə baxaq. Aha. Eee 5 üstü 100 ümumiyyətlə 5-in bütün qüvvətləri də 5-lə bitdiyinə, 5 üstü 100 də bütün 5 üstü 100 də 5 rəqəmi ilə bitəcək. Elə onun qüvvətləri də uşaqlar, onun qüvvətləri onun qüvvətləri sıfırla bitir. 10^1 10, 10^2 100, 10 10^3 1000. Yəni onun qüvvətləri sıfırla bitir. 10^99 da sıfırla bitəcək. 8^54-ü gəlin tapaq. 8^54. 8-in qüvvətləri neçə dənədən bir təkrarlanır dedik? 4 dənədən bir təkrarlanır. Bu üstdəki ədədi, yəni 54-ü bölürük dövrlərin sayına, yəni 4-ə 54-ü 4-ə böləndə cavab eləyəcək neçə? 13 tam eləyir. 13 qalıqda da nə qalır? 2 qalır. Düzdürmü? İndi biz 8-in üstünü nəyi tapırıq? 800-dü həmin bu qalığı, 2-ni tapırıq. Cavab nə eləyir? 16. 16-nın son rəqəmi nədir? 6. Deməli 8 üstdə 54-ün son rəqəmi 6 ilə bitir. Bu şəkildə uşaqlar Çalışma nə keçdi? Bu çalışma 8 bitdi. Çalışma 8 bu qədərdir. Lütfən gəlin təmizləyib növbəti çalışmamızı yazaq. Gəlin bunu siləy burdan. Daha sonra aşağıını silim və çalışma 9-dan davam edək yazmağa. Ə, yazırıq. Çalışma nömrə 9-u. Çalışma nömrə 9-da yazır ki, x və natural n ədədlərinin aşağıda verilmiş qiymətlərinə görə x üstə n-i hesablayın. A variantına baxaq. A variantında x-ı bizə nə verib? X-ı verib 1,2. N-i isə verib 3. Düzdürmü? X 1,2-dir, n də 3-dür. Biz nəyi hesablamalıyıq? Bu verilən x və n-ə Uyğun olaraq xüsüs üstü n-i hesablamalıyıq. X üstü n nəyə bərabər olacaq? X-in yerinə nə yazırıq? 1 tam dövrdəki. N-in yerinə nə yazacağıq? 3. O da bərabərdir 1 tam dövrdəkinin kubunu tapmaq üçün əlbəttə birinci 1 bir tam dövrdəkini adi kəsrə çevirməliyik. 1 tam dövrdəkini adi kəsrə necə çevirirdi? Bu saf dövrü onlu kəsirdi. Nə üçün? Çünki vergüldən dərhal sonra başlayır dövr etməyə dövrlər vergildən dərhal sonra başlayır. Saxt dövrü onlu kəsrləri adi kəsrə çevirən zaman tam hissə olduğu kimi qalırdı, məxrəcdə yazırdıq. Dövrlərin sayı qədər 9-u sürətdə də yazırdıq, həmin o dövrdən ədədi e, rəqəmləri yani. Üstündəki 3-də qalır. Təbii ki, biz Bu ədədi 3 dəfə öz-özünə vurub qiyməti hesablayacağımız üçün 1,92 qarışıq ədədini düzgün olmayan kəsrə çevirməliyik. 9-da 9 * 1 + 2 = 11. 9-da 11-in kubunu hesablayırıq. 9-da 11-in kubunu da 11 hesablamaq üçün 9-da 11 * 9-da 11 * 9-da 11, yəni 9-da 11-i 3 dəfə öz-özünə vururuq. <coughs> Deməli, 9-un kubunu hesablaq. 9-un kvadratı 81-dir. Yəni 9-u 9-a vuran da 81, 81-i də 9-a vuran da cavab 729 eləyəcək. İndi gəlin 11-ə baxaq. 11-i 11-ə vuranda 121 eləyir. 121-i 11-ə vuranda edəcək 1331. Deməli, xn-ə bərabər oldu 729-dan 1331-ə. Əgər bunu qalıq ədədə çevirmək istəyirsinizsə, bu zaman 1331-in içində 729 neçə dəfə olduğunu tapırıq, elə bir dəfə və qalığı da yazırıq sürətdə. Yəni 1331-dən çıxırıq 729-u, cavab verir 602. Deməli, bu x to n-in qiyməti nəçə oldu? 1 tam 729-da 602. Siləy lifanə B variantını yazaq. <coughs> Aha, yazıram B variantını. B variantında isə x-ın qiymətini bizə neçə verib? 0.0 dördə 7, n-in də qiymətini 2 verib. Biz x to n-i tapmalıyıq, düzdürmü? X-ın yerinə nə yazıram? Baxın bu ədədi 0.0 dördə 7 N-in yerinə nə yazacam? Bəs N-in də yerinə yazacam 2. Bərabərdir. Çevrək. Bu ıı, nədir? Saxt dövr e, yox, bu qarışıq dövr onluq kəsirdir. Çünki vergüldən sonra müəyyən rəqəm var, ondan sonra başlayır dövr etməyə. Bu zaman tam hissəmiz olduğu kimi qalır, 0 tam olduğundan heç bir şey yazmırıq. Məxrəcdə dövr edən rəqəmlərin sayı qədər 9 yazırıq, yanında da dövr etməyə rəqəmlərin sayı qədər 0-ı yazırdıq. Ə surəti də nə yazırıq? 0.7 - 0 o da eləyəcək 7. 90-da 7. 90-da 7-nin kvadratı. İndi ə, nə edirik? Hesablayırıq. 90 da 7 vurulsun 90 da 7. O da bərabərdir. 9u 9a vuranda 81, yanına da 2 dənə sıfır gətiririk. Yəni 90-ın kvadratı 7-nin də 7-yə vuranda 49. Cavabımız nə oldu? x üstü n-in qiyməti 8149 etdi. Aha, C variantını gəlin yazaq. C variantında <coughs> yazır ki, x = 1 tam dövrdə 2, n də = 4. Biz x üstü n-i hesablayırıq. x-ın yerinə yazacağıq 1 tam dövrdəkini, n-in də yerinə yazacağıq 4-ü. Bu zaman 1 tam dövrdəkini nə edirik? Çeviririk adi kəsrə. 1 tam məxrəcə 19, sürətə də yazırıq 2. 1.92-nin üstü 4-ü hesablayırıq. O da bərabərdir 9dan 9 vur 1 eləyəcək 9^2 eləyəcək nə? Baqlaqları biz nə etmək? Hə, baqlaqları kubunu hesablayırıq, indi üstü 4-ü hesablayırıq. 11^4 = Uşaqlar 9u 4 dəfə öz-özünə vururuq. Baxın məxrəcdə 9 * 9 * 9 * 9, sürətdə də 11 * 11 * 11 * 11. Nə üçün belə yazdım? Çünki 9 * 11 * 9 * 11 və 9 * 11 * 9 * 11, 11 olacaq. 4 dəfəyə yəni 9 ilə 11-in hasili. Bu zamanda, yəni adi kəsrləri vuran zaman məxrəcləri vurub məxrəcdə yazırdıq, sürətləri də vurub sürətdə yazırdıq. Aha. Ə 9u 9a vuranı 81, onu da 9a vuranı 729 eləmişdi. 729 da 9a vururuq, 6561. Daha sonra 11-in kvadratı 121 etmişdi. Baqları 100 121 də 11-ə vuranda 1311 etmişdi. İndi biz 1311-i ə yox, daha dursun 1331.70. Hı. 1231-i vururuq 11-ə, cavab eləyəcək 14641. Aha. Cavabımız elədi bu. Əgər bunu qarşıq ədədə çevirmək istəyiriksə, 14641-in içində 6561-in neçə dəfə olduğunu tapırıq, 2 dəfə eləyir. Daha sonra isə 14641-dən çıxırıq 2 vurulsun 6561-i. O da edəcək 1519. Biraz belə ikəmlər oldu. Aha, cavabımız 2 tam 6561-dən 1519 etdi. Aha. Davam eləyək. Hansının C variantı bitdi? Davam eləyək 10-cu çalışmayla. Yazırıq, çalışma nömrə 10. Çalışma nömrə 10-da nə yazır? Yazır ki, A variantında n bərabərdir ki, olarsa, üstü, n gəlinsin, 2 olarsa 3^n + 2^n ifadəsinin qiymətini tapın. A variantı üçün hansı ifadənin qiymətini tapmalıyıq? 3^n + 2^n ifadəsinin qiymətini tapmalıyıq. n-in yerinə 2 yazacağıq, düzdürmü? n-in yerinə 2 yazdığımız zaman 3^2 + 2^2 = 3un kvadratı neçədir? 9. 2-nin kvadratı necədir? 4. Bunları toplayırıq, cavab eləyir 13. Fikir verin uşaqlar, birinci ne idi? Birinci qüvvətə yüksəltmə əməliyyatını yerinə yetirdikdən sonra toplama əməliyyatı yerinə yetirdi. Yəni hər zaman birinci qüvvətə yüksəltmə əməliyyatını yerinə yetirməliyik. B variantına baxaq. B variantında isə deyil ki, a = -4/3 olarsa <coughs> a^4 - a-nın kvadratı ifadəsinin qiymətini tapın. Hansı ifadənin a^4 - a-nın kvadratı? Bu ifadənin qiymətini tapmaqımız üçün a-nı bilməliyik. a-nı da bizə -4/3 olaraq verib. Deməli, -4/3-ün nəyi kvadratı mötərizə daxilində yazırıq bunu mütləq e, kvadrat yox, üstü 4 - -4/3-ün kvadratı bərabərdir <coughs> Ə e, uşaqlar, əsas mənfi olduqda, əgər güvvət cütdürsə, bu zaman güvvətin qiyməti nə olurdu? Müsbət tək olardsa mənfi olurdu. Müsbət olduğu üçün şarəmizin e, müsbətdir, yəni heç bir şey yazmıram. Məxrəcdə 4 dənə 4-ün hasili, sürətdə də 4 dənə 3-ün hasili. Nə görə belə yazdım? Çünki biz -4^3 üstü 4, yəni 4^3-ü 4, 4, 4, 4 dəfə öz-özünə vururuq. Kəsrləri də vurduğumuz zaman məxrəclər vurulub yazılırdı, məxrəcdə sürətlər də vurulub yazılırdı, sürətdə. Çıxılsa digərində də ə, əsas mənfi qüvvət cüt ədədi olduğundan bu qüvvətin işarəsi müsbətdir. Burda isə kvadrat olduğundan 2 dənə 4-ün hasilini məxrəcdə, 2 dənə 3-ün hasilini də sürətdə yazırıq bərabərdir. 4 dənə 4-ün hasili 256 edir. Yəni 4-ü 4-ə vurduqda 16, 16-nı 4-ə vurduqda 64, 64-ü 4-ə vurduğumuz zaman isə edəcəyi 246. 3 vur 3 9, 9 vur 3 27, 27 vur 3 81 edir. Çıxılsın. 4-ün kvadratı 16, 3-ün kvadratı 9. Bərabərdir. İndi isə hesablayaq. Təbii ki, birinci ortaq məxrəcə gətirməliyik. 256 və 16-nın ən kiçikə 256-dır, çünki 256 bölünsün 16 cavab 16 eləyir. Deməli, 256-nı 16-ya böldükdə 16, 256-ya böldükdə 1. 81 - 16 vurulsun 9 cavab 144 eləyir. O da bərabərdir. 81-dən 144 çıxdığımız zaman cavab 63 eləyir, amma işarəmiz mənfi olacaq artıq, çünki 81-dən 144 çıxırıq. Məxrəcdə 256. -ı. B variantındakı ifadənin qiyməti -256də 63 oldu. İndi gəlin löfəni təmizləyək və 11-ci çalışmaya, çalışmanın izahına keçək. <laughs> yazırıq. Çalışma nömrə 11-ə. Çalışma nömrə 11-də nə yazır? Yazır ki, A variantında hər hansı ədədin kvadratı şəklində göstərin. Bu gördüyümüz ədədləri hər hansı bir ədədin kvadratı şəklində göstərəcək. Birinci uşaqlar 0,49 ədədini hər hansı bir ədədin kvadratı şəklində göstərək. Gəlin bunu adi kəsrə çevirək. 0,49 nədir? 49-dur. <coughs> Yəni onluq kəsr adı kəsrə çevirməyi də bilirsiniz. Vergüldən sonra olan rəqəmlərin sayı qədər sıfır olan mərtəbə vahidini məxrəcə yazırıq. Vergüldən sonra olan ədədi də sürətdə yazırıq. İndi uşaqlar baxın. Ə, kvadrat şəklində göstərməli. 100-ün kvadratıdır. 10-un. 7-nin desək 49-ün kvadratıdır, 7-nin. Deməli, 100-də 49, 0.7-nin kvadratıdır və yaxud da belə də yaza bilərik, 0.7-nin kvadratı. Növbətinə baxaq. 0.64-ü hər hansı bir ədədin kvadratı şəklində yazaq. Bunun üçün yenidə <coughs> adi kəsrə çevirək. 164 o da bərabərdir uşaqlar 10^2-nin kvadratıdır. 10.64-nəyin kvadratıdır? 8-in. Deməli on da 8-in kvadratı və yaxud da 0.8-in kvadratı kimi yaza bilərik. 169 13-ün kvadratıdır. 13-ün kvadratı 169 edir. Növbəsində 1.25-də 11-in <coughs> Əvəcə düzgün olmayan kəsrə çevirək. 25də 25 vur 1 üstə 11 edəcək 36. İndi baxırıq. 25 nəyin kvadratıdır? 5in. 36 nəyin kvadratıdır? 6nın. Deməli 5də 6nın kvadratı və yaxud da 1 tam 1/5-in kvadratı kimi yaza bilərik. Lütfən təmizləyək, davam edək. <coughs> Aha. Aha. 1 tam 144 bərabərdir nəyə? 100-də 144-ə. Bərabərdir, uşaqlar. 100-ün kvadratı 10 da 10-un, 144-ün kvadratı da 12-nin. 10.12-nin kvadratı kimi göstərə bilərik və ya həm də 1.2-nin kvadratı kimi də göstərə bilərik. Necə nə etdim? 12-ni böldüm 10-a. Elədi 1.2. Daha sonra buna baxaq. 121də 100. Bu nəyin kvadratıdır? 121 11-in kvadratıdır. 100 isə 10-un kvadratıdır. Deməli 11də 10-un kvadratı kimi göstərə bilərik. Sonuncusuna baxaq. NA yəni variantının sonuncusuna baxaq. 0 tam nədir bu? 10000-də 10 4 bərabərdir. Məxrəcdə 1000 min yazırıq, sürətdə 4 yazırıq. Bərabərdir. Uşaqlar, 4 nəyin kvadratıdır? 2-nin. 1000 min nəyin kvadratıdır? 100-ün. Və ya hətta belə də yaza bilərik. 0,2-nin kvadratı kimi də yaza bilərik. Bu oldu A variantı. Lütfən təmizləyək və B variantını da yazaq. Aha. B variantında isə yazır ki, soruşur ki, ə, hər hansı bir ədədin kubu şəklində yazın. Yəni burada qüvvətimiz 3 olmalıdır. 64. Uşaqlar, 64 nəyin kubudur? 4-ün. 4 * 4, 4 eləyəcək 16, 16 * 4 eləyəcək 64. Yəni 4-ün üstü 3. Daha sonra buna baxaq mənfi 216 = mənfi 216 nəyin kvadratıdır? Səhv beləmirəmsə 6-nın 6*6=36, 36*6=216. Aha. 6-nın 216 6-nın kubudur, amma buradan mənfi olduğundan deməli mənfi 6-nın kubu edəcəyiklə mənfi 216. Buna baxaq. 0,001 = İstəsəz bunu belə yazın. 1000-də 1 kimi yazın, bərabərdir 1-nin kubudur. Elə 1-in 1000-dən kubudur, bəs onun 0.1-in kubu kimi yaza bilərsiniz və yaxud da 0.1-in kubu kimi də yaza bilərsiniz. Digərinə baxaq. -125-də 8-nin kvadratıdır. Mənfi olduğundan ədədimiz, deməli bu mənfi bir ədədin kvadratıdır. 125 daha doğrusu kubudur. 125 nəyin kubudur? 5-in 8-in kubudur 2-nin. Deməli, -5/2-nin kubu -125/8 edir. Ləhfəni təmizləyək və növbətinə baxaq. Hansına baxırıq buna? 64də 27. 64 bayaq yazdıq, 4-ün kubudur. 27 də uşaqlar 3-ün kubudur. 3 x 3 eləyir 9, 9 x 3 eləyəcək 27. Deməli 4də 3-ün kubu 64, də 27-dir. Digərinə baxaq. 4 tam 27də 17 bərabərdir. Məxrəcimiz 27. Neyniramı düzgün olmayan kəsə çevirirəm. 27 vur 4 eləyəcək 108. 108/17 100 15 10, 125. Aha, indi baxaq. 125 bayaq da yazmışdıq, 5-in kubudur. 27-də 3-ün kubudur. Deməli, 3-də 5-in kubu 27-də 125, yəni 4 tam 27-də 17 edir. Sonuncusunu da gəlin yazaq, yəni B variantının sonuncusunu da yazaq mənfi -1.216 da 127 gəlin bunu düzgün olmayan kəsrə çevirək. Mənfi -216 da nəyin edirik? 216-nı vururuq 1-ə, üstünə gəlirik 127-ni. Edəcək 343. 343 7-nin kubu olmalıdır. 49 vur 7. 280 üstəgəlinsin 63 343 eləyir. Aha. Deməli bu mənfi ədədin kubudur, çünki cavab mənfi eləyib. 216 bayaqda hesablamışdıq. Də burada. 6-nın kubudur, 343 də dedi 7-nin kubudur. Mənfi 6-da 7-nin kubu və yaxud da -1 tam 6-da 1-in kubu etdi nə? -216-da 343 və yaxud da -1 tam 216-da 127 bu da təb variantı. Lütfəfə təmizləyib C variantını da yazaq. Aha. C variantında isə yazır ki, 5-in qüvvəti şəklində yazın. Aha. Nə əməli uşaqlar? 5-in qüvvəti şəklində yazmalıyıq. Nəyi? Məsələn, 25 5-in üstü neçədir? 5 üstü 2-dir. 5-in kvadratı 25 eləyir. 125. 5-in üstü neçədir? 3-dür. 5-in kubu 125 edir. 625 isə uşaqlar, 625 5-in üstü 4-dür. 5-in üstü 4, 5-i 4. 4 dəfə öz-özünə vurduqda 625 edəcək. Ee, daha sonra isə hesablayırıq nəyi? 15625-i. O da bərabərdir 625-i 5-ə vurduqda balaca ədəd eləyir. Yəni bu 5 üstü 5 deyil. Ə, amma, amma bunu təzədən 5-ə vurduqda bircə dəqiq 625-i vuraq bir dənə 25-ə. 25 12 30 31 10 5 12 5 2 6 5 1. Aha, alındı. Ə, deməli bu 5 üstü nəçədir? 5 5 üstü 6-dır. Aha, 5-in üstü 6 eləyəcək 15625. Yazdıq deməli 5-in qüvvət şəklində. Keçə növbəti çalışmaya. Ləfən təmizləyirəm, 12-ci çalışmanı yazıram. Çalışma nömrə 12-dən nə yazır? 12-də yazır ki, verilmiş bircə dəqiqə. Verilmiş ədədləri standart şəkildə göstərin. Aha standart şəkl ədədi standart şəklini yadımıza salırıq. Necə idi? A vurulsun 10 üstü n şəklində yazılmış ədəd ədədin standart şəkildə yazılışıdır. Burada a 1-dən böyük bərabər 10-dan da kiçik olmalıdır. Bunu unutmuruq. Deməli, baxın, 2000 ədədini standart şəkildə göstərmək üçün nə edirik? Baxın uşaqlar, 2000 bərabərdir. 2000-ni elə göstərməli ki, yəni burda vergülü elə təyin etməliyik ki, bu ədəd 1-dən 10-un arasında olsun. Baxın, bunu elə sadəcə vergülü burada qoysam, sıfırlar olacaq da, onları daha yazmağa ehtiyac yoxdur. 2 kimi yaza bilərəm, düzdürmü? 2 vurulsun nə? 2-ni neçəyə vursam 2000 eləyər? 1000-ə, düzdürmü? O da bərabərdir. 1000-i qüvvət şəklində yazsam minin yal mində 3 dənə sıfır olduğundan 10 üstdü 3 yazırıq. Deməli, 2000 ədədinin standart şəkildə yazılışı 2 vurulsun 10 üstdü 3 şəklindədir. Burada 2 ədədin qiymətli hissəsi, tərtib isə nədir? 3dür. Digərinə baxaq. Hansına buna? 20, 4000, yox uşaqlar, burada mən səhv görmüşəm, üzrə hesab edin. Bu ə, 20 mindir. A, 20000-də bu zaman yenə də 2 vurulsun. Sadəcə burada 4 dənə sıfır olacaq. 4 dənə sıfır da da 2 vurulsun 10 üstdü 4 olacaq. Artıq burada tərtib 4-dür. Ə, e, qiymətli istəki tərtib 4-dür. Digərinə baxaq buna. 24363 = Virgülü buradan hardan qoysam, e, həmin ədəd 1-lə 10 arasında yerləşər. Baxın buradan, düzdürmü? Yəni 2 tam 10000-də 4360 3. Bucür yazsam ədəd 1 ilə 10 arasında yerləşəcək. İndi mən bunu nəyə vursam? Baxıram, vergüldən sonra neçədən rəqəm var? 1 2 3 4. E, yəni 10000-ə 10 vursam əvəlkə də dağılacaq. O da bərabərdir 2,10000-də. 4363 vurulsun. Qüvvət şəklində yazırıq bu mərtəbə vahidini. 10 üstü neçə neçə sıfır var burada? 4 dənə. Yazırıq 10 üstü 4. Burada Ədədin qiymətli hissəsi 2 tam 10000-də 4363, tərtib isə 4-dür. Rəfəni təmizləyib keçən növbətisinə. Növbətisi baxın bu ədəd. 89 tam 10000-də 736 Baxın, burdan vergülü hansı tərəfə sürüşdürsəm, necə yazsam? Ə e, bu ədəd ə e, 1-lə 10 arasında yerləşər. 8 tam ə e, 8 tam necə? 90736, düzdürmü? 8 tam 100 mində 90736. Vurulsun. Uşaqlar burda. Baxın, mən 8.100.090.736-nı hansı mərtəbə vahidinə vursam, bu alınar. Baxın, vergül burdadır hal-hazırda, amma mən vergülü 9-dan sonraya gətirmək istəyirəm. Bu zaman neçəyə vurmalıyam? 10-a. O da bərabərdir 8. Tam. 100-mində 90736 vurulsun, yəni 10 üstü neçədə bu 10 üstü 1 deməkdir də. Burada ədədin ə, qiymətli hissəsi 8 tam 100-mində 90736, tərtibi isə 1-dir. Növbətinə baxaq. Növbəti ədəd isə, baxın, budur. Bunu yazım. Bu nədir? 73 milyon 553 min 535. Bir də baxım, görüm düz yazdım. 73 milyon 700 ə, 73 milyon 553 min 535. Aha. Bərabərdir. Uşaqlar, bunu necə göstərməliyik? Vergülü burdan atmalıyıq, düzdürmü? 7 tam olmalıdır. 3 5 5 3 5 3 5. Görürsüz? Böyük ədədlərin yazılışında, bu cür böyük ədədlərin yazılışında standart şəkildə göstərməkdə istifadə edilir. 3 5 5 3 5 3 5. Aha. Bunu nəyə vurmalıyıq? Bunu, baxın, bu ədədi hansı mərtəbə vahidinə vurmalıyıq ki, bu alınsın? Baxın, vergül nə qədər sürüşməlidir? 1 2 3 4 5 6 7 dənə sağa sürüşmədir. Bunun üçün bir yanında 7 dənə sıfır olan ədədə vurmaq lazımdır. Yəni e, bir dəqiqə 1 2 3 4 5 6 7 1 2 3 4 5 6 7 bərabərdir. Bu zaman birinci ədədimizi saxlayırıq. 3 5 5 3 5 35. Bunu düz yazdım. Aha. Vurulsun. Bunu da onun qüvvəti qüvvəti şəklində yazsaq, 10 üstü neçədən sıfırı var burada? 7 dənə. 10 üstü 7. Qiymətli hissə tərtib. Növbətsin yazaq. Növbəti ədəd isə budur. Yəni 356, tam 10.4 bərabərdir. Necə göstərməliyik? Bu ədəddə vergüllü elə yazmalıyıq, elə yer aparmalıyıq ki, ədədimiz 1-in və 10-un arasında yerləşsin. Məsələn, 3 tam mində 564. Bu zaman vergül yəni bu ədədi hansı mərtəbə vahidinə vurmalıyıq ki, vergül altdan sonra gəlsin. Baxın, bura gəlsin. Nə qədər sürüşməli də sağa? 1 2 2 dənə sağa sürüşməsi üçün bunu bir yanındakı dənə sıfır olan mərtəbə vahidinə vurmaq lazımdır. Yəni 100-ə vurmaq lazımdır. Bu zaman 3,564 vurulsun 100-ü də ə, qüvvət şəklində yazsaq onun kvadratı kimi yazarıq. Ə, qiymətli hissə budur, yəni 3,564 ədədin tərtibi isə 2-dir. Növbəti sin yazaq. Deməli 1 milyondu, növbət ədəd. 1 milyonu standart şəkildə yazmaq üçün necə göstərərik? 1 yanında biri neçə vursaq, elə 1-i vurarıq 1 milyona. O da bərabərdir 1 * 10 üs 1 milyonda neçədən sıfır var? 6 dənə. 1 * 10 üs 6. Bir dənə sayın 1 2 3 4 5 6. Aha. Eee bu zaman Bu zaman ədədin qiymətli hissəsi 1-dir. Burada baxın, a-ya elə şərt qoyulur ki, 1-dən 10 arasında olsun, 1 də ola bilər. Gördüyümüz kimi burada 1-dir. Qiymətli hissə, tərtib hissə nədir? Tərtib hissə 6-dır. Baxaq buna. Deməli, 8 5 7 1 6 4 Aha. 857164 bərabərdir. Vergülü burdan qoymalıyıq ki, 1-dən 10 arasında olsun, düzdürmü? 8,100000057164 vurulsun 10 üstü e, nəçi olmalıdı? Baxın, vergül nə qədər sürüşməlidir? 1 2 3 4 5. Yəni bir yanda 5 dənə sıfıra vurulmalıdı, o da qüvvət çəkneyəsək 1 üstün 10 üstünə 5. 10 üstü 5 bir yanında 5 dənə sıfır deməkdir. Daha sonra növbəti hansı idi bu? Bunu yazaq. 12 tam mində 554 bərabərdir. Virgülü hansı tərəfə aparsaq əm, ədəd 1 ilə 10 arasında yerləşər? Sola. Düzdüm? 1 tam 10-mində 2554 bərabərdə daha doğrusu bərabər de yox vurulsun. E, Vergil uşaqlar hal-hazırda 1-dən sonradır. Elə bir mərtəbə vahidinə vurmaq lazımdır ki, bu alınsın, əvvəlki ədəd alınsın. Yəni 12 tam olsun. Bunun üçün vergül sağa sürüşməlidir bir dənə. Vergülün bir dənə sağa sürüşməsi üçün onu 10-a vurmalıyıq. Onda elə 10 üst, on üstü 1 deməkdir bu zaman. Qiymətli hissə 1 tam 10-mində Ə, daha doğrusu 1.10000-də 2554 ədədinin tərtibi isə 1-dir. Növbəti ədədi standart şəkildə göstərək. Mhm. <laughs> Ə, bunu yazırdıq, düzdümü? Yazaq. 9827 = vergülü buradan yazsaq 9 tam 1000də 827 vurulsun 10 üstü neçə? Neçə dənə sağa sürüşməliydi vergül əvvəlki ədəddən alınması üçün 3 üç dənə. Deməli 10 üstü 3-ə vurulmaq, vurmaq lazımdır. Digər ədədə baxaq. 3 7 4 7 5 8 3 bərabərdir. Vergül harda olmalıdı uşaqlar? 3-dən sonra olmalıdı ki, bu 3 tam olsun, şərtimizi ödəsin, yəni a 1-lə 10 arasında olsun. 7 4 7 5 8 3 7 4 7 5 8 3 vurulsun 10 üstü neçə vergül nə qədər sağa sürüşməlidir 1 2 3 4 5 6 dənə sağa sürüşməli idi ki, bu ədəd alınsın. 6 dənə sağa sürüşməsi üçün hansı mərtəbə vahidinə vurulmalıdı? 1 yanında 6 dənə sıfır, yəni 1 milyona. 1 milyon da onun qüvvəti kimi yazsaq, 1 milyonu 10 üstü 6 kimi olacaq. Çünki 1 milyonda 6 dənə sıfır var. Növbətinə baxaq, buna baxaq, sonuncusudur bu. 6 3 5 4 3 baxım 63543, 63 63543 tam 163 bərabərdir. Vergülü hara gətiririk uşaqlar? Vergülü 6-dan sonraya gətiririk ki, şərtimiz ödənsin. Yəni ədədimiz 1-lə 10 arasında yerləşsin. 354 363 vurulsun. Nəyə vurmaq lazımdır uşaqlar? Bunu nəyə vurmaq lazımdır ki, vergül burdan, 3-dən sonraya baxın bura gəlsin. Nə qədər sürüşməli sağa? 1 2 3 4 dənə sağa sürüşməsi üçün burdakı vergülün bunu bir yanında 4 dənə sıfır olan mərtəbə vahidinə vurmaq lazımdır. Yəni bir yanında 4 dənə sıfırı da ə, qüvvət şəklində göstərsək 10 üstdə 4 kimi yaza bilərik. Qiymətli hissə tərtib. Qiymətli hissə tərtib, qiymətli hissə, tərtib. Bu qədər uşaqlar, çalışma 12 bu qədərdir. Gəlin də fən təmizləyək və çalışma nömrə 13-ün izahına keçək. Yazırıq, çalışma nömrə 13-ə. Çalışma nömrə 13-də nə yazır? Yazır ki, A variantı üçün ifadənin qiymətini tapın. Nə yazır? 8 vurulsun 10 üstü 6 üstə gəlsin. 1 vurulsun 10 üstdü 5 üstə gəlsin. 4 vurulsun 10 üstdü 4 üstə gəlsin. 9 vurulsun 10 10 üstdü 3 üstə gəlsin. 8 vurulsun 10 üstdü 2 üstə gəlsin. 1 bərabərdir. Bu nədir? 8 vurulsun 10 üstdü 6 nədir uşaqlar? 8 vurulsun 10 üstdü 6 bir yanında 6 dənə sıfır deməkdir, düzdürmü? 10 üstdə 6 bir yanda altda 0 deməkdir. Üstdə gəlsin 1 vurulsun 10 üstdə 5 nədir? 1 yanında 5 dənə 0. Üstdə gəlsin 4 vurulsun 10 üstdə 4 nə deməkdir? 4 vurulsun 1 yanında 4 dənə 0. Üstdə gəlsin 9 vurulsun 1 yanında 3 dənə 0, üstdə gəlsin 8 vurulsun 1 yanında 2 dənə 0, üstdə gəlsin 1 bərabərdir Uşaqlar, bu nədir? 8 milyon. 8 milyon 8 milyon üstə gələsin. Bu nədir? Ə, e, belə yazacam. Aşağıdan yazacam, alt-alt hesablayacam. 8 milyon üstə gələsin. Bu nədir? 100 min üstə gələsin. Bu nədir? 40 min Bu nədir? 9000 bicədək uşaqlar. 40000 Hə, 9000. üstə gəlinsin. 800 üstə gəlinsin 1. Bunlar toplasaq neçə eləcə cavab? 8 milyon 149 min 801. cavabımızı tapdıq. 8 milyon 149.801. İndi B variantına keçib yazaq. Lütfən təmizliyim. İndi yazaq B variantını. B variantında yazır ki, verilmiş ədədləri mərtəbə toplananlarının cəmi şəklində yazın. Hansı ədəd verililib? Məsələn, 6354 bərabərdir. Mərtəbə toplananlarının cəmi şəklində yazdığımız zaman 6 vurulsun nə? 1 yanında neçədə sıfır olacaq? 3 dənə, düzdürmü? 6 vurulsun 1000 üstə gəlsin. 3 vurulsun nə? 100 üstə gəlsin. 5 vurulsun 10 üstə gəlsin 4 və yazır ki, onun qüvvətindən istifadə edin. Bu mərtəbə vahidlərini qüvvət şəklində yazaq. 6 vurulsun 10 üstü neçə dənə sıfır var burada? 3 dənə yazacağıq. 10 üstü 3 üstə gəlsin. 3 vurulsun 10 üstü 2 üstə gəlsin. 5 vurulsun 10 üstü 1 üstə gəlsinə 4. Növbəti ə, ədədi gəlin mərtəbə toplananlarının ə, cəmi şəklində yazaq. dəyərləm bunu. Hı. Deməli, ə, hansı ədəd gəlir? Daha sonra baxın bu. Bu nədir? 800 30 9000 400 bərabərdir 8 vurulsun. Neçə dənə özündən sonra rəqəmlər sayaq? 1 2 3 4 5 dənə. 1 yanında 5 dənə 0. Uşaqlar, 1 yanında 5 dənə 0 10 üstü nədir? 5-dir. Daha sonra üstə gəlsin. 3 vurulsun. 3-dən sonrakları neçə dənədir? 1 2 3 4. 1 yanında 4 dənə 0 nədir? 10 üstü 4 deməkdir. Üstə gəlsin. Keçirəm 9-a. 9 vurulsun 9-dan sonrakıların sayı, sonrakı rəqəmlərin sayı 3 dənədir. 9 vurulsun 1000, yəni 1 yanında 3 dənə sıfır. 1 yanında 3 dənə sıfırı biz qüvvət şəklində yazmaq istəsək 10^3 kimi, 10^3 kimi yazarıq. Üstə gəlsin 4 vurulsun nə? 100, yəni 10^2. E, Sonrakılar da sıfır olacaq. Aydındır ki, 0 vurulsun 10^1^0 bunlarda 0 verir. Bunlar Növbəti ədədi gəlin mərtəbə toplananlarının cəmi şəklində göstərək. Aha. Növbəti ədəd hansıdır? Baxın bu ədəd. Yəni 1785 = 1 vurulsun. Nə? 1 2 3 4 5. 10^5 bir yanında 5 dənə 0 10^5 üstəgəlsin 7 vurulsun 1 2 3 4 10 üstünə 4 üstəgəlsin 8 vurulsun 1 2 3 10^3 üstəgəlsin bunlar uşaqlar 0 vurulsun ha hər halda bir mərtəbə vahid olacaq və onun qiyməti 0 eləyəcək üstəgəlsin nə yazırıq bir dənə 5 yazırıq Sonuncusunu da gəlin yazaq. B variantının sonuncusunu da yazaq. 203004 = 2 vuruşu Uşaqlar, 2 iki vurulsu 2-dən sonrakı ədədləri sayaq. B 7 2 3 4 5. 2 vurulsu 1 yanında 5 dənə sıfır, 1 yanında 5 dənə sıfır 10 üstdü 5 deməkdir, düzdürmü? Üstə gəlsin. 0 vurulsu 10 üstdü neçəsə 0 eləyəcək. Keçirəm 3-ə. 3 üç vurulsu 3-dən sonrakıları sayaq. 1 2 3. 3 dənədir. Deməli 3 vurulsun 1 yanında 3 dənə 0, 1 yanında 3 dənə 0 da 10 üstdə 3 deməkdir. Üstə gələnsin bir dənə nə? 4. Mərtəbə toplananların cəmi şəklində yazdıq. Lütfən silib C variantını yazaq. Aha. Sev variantında yazır ki, 8.45 * 10^8 ədədini onun qüvvətindən istifadə etməklə üç müxtəlif şəkildə göstərin. Necə göstərə bilərik uşaqlar bunu? Məsələn, 8.45 % vurulsun 10^8-dir, düzdürmü? Bunu necə yaza bilərik? Məsələn, uşaqlar, 0.00845 kimi yazsaq bu ədədin nəyinə ne nəmiş olduq? Sadəcə olaraq vergülü bir dənə sola sürüşdürmüş olduq. Yenidən bunu sağa sürüşdürmək üçün bir dənə sağa sürüşdürmək üçün axı heç bir ədəd, yəni ifadənin bunun qiymətində heç bir dəyişiklik olmamalıdır. Bunu sadəcə 10-a vurmalıyıq, düzdürmü? 10 vurulsun 10 üstdə 8. Baxın uşaqlar, bunun qiyməti nə eləyəcək? 0,1845 vurulsun 10 nə eləyəcək? Vergülü bir dənə sağa sürüşdürəcək, 8,45 edəcək. Və burdan, uşaqlar, burdan. Onu 10, 10 üstdə 8-ə vuranda sanki baxın, onun yanında 8-dən az sıfır var idi. Əvvəlcə baxım 8dən oldu bir dənə də 0 gəldi yanına neçə dənə 0 olmuş oldu burada 9 dənə deməli 0,845 vurulsun 10 üstdə 9 kimi yaza bilərik bunu daha sonra daha başqacır bu formada bu şəkildə yaza bilərik daha necə yaza bilərik 8 tam 45 vurulsun 10 üstdə 8-ə daha necə yaza bilərik Vergülü biz bayaqları bir dənə sürüşdürmüşdük. Sonra təzədən ona vurduq ki, qiymət dəyişməsin. İndi isə vergülü bir dənə sola yox, 2 dənə gəlin sola sürüşdürək. Baxın, burdakı vergülü 2 dənə sola sürüşdürək, necə olacaq? 0, tam bir dənə 0 də olacaq burda və 845. Yəni 0, 10000-də 845 uşaqla vergülü mən 2 dənə sola sürüşdürmüşəmsə, bunun qiymətinin dəyişməməsi üçün yenidən bu vergülü 2 dənə sağa sürüşdürmək lazımdır. Bu bir günün 2 dənə sağa gəlməsi üçün bunu nəyə vurmaq lazımdır? 100-ə. 100 Yüz vurulsun 10^8. O da bərabərdir 0,1000845 vurulsun. Uşaqlar, e, onun yanında 8 dənə sıfır idi bayaqlar. Baxın elə, eləcə bunun üstündə izah eləyəcəm. 8 dənə sıfır idi. Yanına 100-ə vuranda 2 dənə sıfır əlavə gələcək. Bunu qüvvət şəklində necə yazarıq? 10^10. Düzdümü? 10 üstdə 10. Daha necə yaza bilərik? Məsələn, 8,45 * 10 üstdə 8-də vergülü 2 dənə yox, 3 dənə sola sürüşdürdük. 1 2 3. 3 dənə sola sürüşdürdüyümüz zaman nə alınacaq? Ədədimiz nə olacaq? 0,100000845 və biz bunu nəyə vurmalıyıq ki, vergül 8-dən sonra gəlsin? Baxın, vergül bura gəlməlidir, çünki axı bizim ədədimiz buydu. Vergülün 8-dən sonra gəlməsi üçün bir yanında 3 dənə sıfır olan mərtəbə vahid. Nə vurmalıyıq? Yəni 1000 vurmalıyıq. 1000 vurulsun 10 üssü 8 bərabərdir 0,10000845 vurulsun uşaqlar. 1000 vurulsun 10 üssü 8 Əvvəlcə 1-in yanında 8 dənə sıfır idi, 3 dənəsi də gəldi. Nə qədər sıfır etmiş oldu? 8 üstə 3 11, yəni 10 üstü 11. 1 yanında 11 dənə sıfırı qüvvət şəklində yazsaq, 10 üstü 11 kimi yazarıq. Dildəki müxtəlif 3 müxtəlif cür yazın. Biz də yazdıq. Ləfən təmizləyək və növbəti tapşırığın izahına keçək. Yazırıq, çalışma nömrə 14-dür. Çalışma nömrə 14-də yazır ki, A variantında n cüt ədəd olarsa, B variantında n tək ədəd olarsa, 7^n - 5^n, 0.6^n - 1.7^n, 0^n ifadələrinin qiymətlərini artan sıraya düzün. Gəlin birinci A variantına uyğun olaraq bu ifadələri artan sıraya düzək. A variantında deyilir ki, n cüt ədəd olarsa, A variantındakı şərtimiz n-in cüt olması şərtidir. İfadələrimiz hansılardı? 7^n - 5^n 0,6^n - 1,7^n bir də 0^n. Ədədlərimiz bunlardır və n cütdür, uşaqlar, baxıram. N cütdürsə əgər Ənəgər cütdürsə, aydındır ki, bunların bax bu 4 dənə ədəd var. Bu 4 dənə ədədin hamısının qiyməti, yəni bu 4 dənə ifadənin qiyməti nə olacaq? Müsbət olacaq. Nəyə görə? Çünki a to the n-də biz demişdik ki, a əgər müsbətdirsə, bu zaman n tək də olsa, cüt də olsa fərqi yoxdur. a to the n hər zaman müsbətdir. Yox, əgər a mənfidirsə bu zaman qüvvətə baxırdıq. Əgər qüvvət cüt idisə, bu zaman a üs d müsbət idi. Yox, əgər qüvvət tək idisə, bu zaman a üs d mənfi idi. Hal-hazırkı vəziyyətdə də əsaslarda mənfi olan da var, müsbət olan da var. Müsbət olanlar onsuz da müsbətdir. Yəni qüvvətin cüt və ya tək olmasına baxmayaraq müsbət olanlar əsası müsbət olanlar onsuz da müsbətdir. Amma əsası mənfi olan qüvvətlərin qiymətinin mənfi və ya müsbət olması qüvvətdən asılı olduğu üçün qüvvəti bizdə verib şərtdəki cütdür. Əgər qüvvətimiz cütdürsə, deməli -5 üstə n-də, -1.7 üstə n-də nə olacaq? Müsbət olacaq. Çünki əsas mənfi, qüvvət cüt olduqda bu qüvvətin qiyməti müsbətdir. Bunların bu 4 dənə ifadənin qiyməti müsbətdir. Amma bu 0 üstü n var ya, 0 üstü n baxın uşaqlar, 0 üstü n. n tək də olsa, cüt də olsa fərqi yoxdur. 0 üstü n hər zaman 0-dır. 0-ı mən neçə dəfə öz-özünə vururamsa vurum, hər zaman 0 eləyəcək. Düzdürmü? İndi də gəlin bir az sadələşdirmələr aparaq, ondan sonra ıı, Artan sərhədə düzəl. Uşaqlar, biz dedik ki 0 üstü n, n tək də olsa, cüt də olsa, hər zaman nədir? 0-dır. Yəni 0-ı neçə dəfə öz-özünə vururamsa vurum, 0-dır. 7 üstü n-də n tək də olsa, cüt də olsa, elə 7 üstü n-ə bərabərdir. Yəni müsbətdir. Eləcə də 0.6 üstü n üçündə. n tək də olsa, cüt də olsa, 0.6 üstü n hər zaman müsbətdir. Məni əsas, yəni burada bizi çaşdıran əsas nə ola bilər? Baxın, bunlar ikisi ola bilər. İndi onlara da baxırıq, uşaqlar. Mənfi 5 üstə tutaq ki n. Tutaq ki -5^8 -dü hesablayıram, düzdürmü? n cüt də axı. Nə cüt bir ədəd verdim. Mən bunu necə hesablayaram? Yəni bunu necə hesablasaz, necə hesablayarsız? 1. 5^8-in qiymətini hesablayarsınız. 5^8-in qiyməti hər nədirsə, onun qiymətini yazdıqdan sonra işarəni təyin edərsiz. İşarəmiz nədir? İşarə əsas mənfidir, qüvvət cütdür. İşarəmiz nə olacaq? Müsbət olacaq, düzdürmü? Müsbət də yazılmır. Bu şəkildə qalır. Deməli -5^8 ilə 5^8 bir-birindən nədir? Bərabərdir. Əgər tək ədəd olsaydı bəs? -5^7 olsaydı yenə də uşaqlar, birinci biz 5^7-ni hesablayardıq, sonra isə işarəni təyin edərdi. Əsas mənfi, qüvvət təkdir. İşarəmiz nə olacaq? Mənfi. Deməli, cüt olduqda qüvvət -5^8, yəni -5^n-n 5^n bir-birinə bərabərdir. Əgər qüvvət cütdüsə. Eyniylə digər halda da -1.7^n-n 1.7^n bir-birinə bərabərdir bu şəkildə mən ıı, mənfiləri atdım artıq burdan çünki bunlar ikisi də bir-birinə bərabərdir mən 5 üstü n yazım və yaxud da -5 üstü n yazım eyni şeydir ona görə də bunu yazdım ki müqayisə etmək yəni əsasları müqayisə edərək artan sırayla bu ifadələri artan sırayla düzmək mənə rahat olsun Aha. Bunda nəyə görə -5dən n-i nəyə görə 5dən kimi yazdığımı da izah etdim. İndi aşağıını siləy və artıq ə, ifadələrimizi artan sıradə düzəy. Uşaqlar, artan sıradə düzürüksə bu zaman necə olmalıdı? Ədədlərimiz kiçikdən böyə doğru olmalıdı. Bunların ən kiçiyansıdır, əlbəttə ki, 0dır. 0 Sıfır ən kiçikdir. Əvvəcə bunu artan sıradə düzəcəm. Sonra bunu uyğun bizə ədədləri necə veribsə ona uyğun düzəcəm. Məsələn, ən kiçik ədədimiz 0-dır. 0-ı yazdım. Sonra uşaqlar, qaldı 4 dənə ədədi, 4 dənə bu ifadəni müqayisə etmək. E, məsələn, 7 üstü n bir də 5 üstü n. n-ə gəlin qiymət verə. n olsun 2. 7-nin kvadratı 49-dur, 5-in kvadratı 25-dir. Hansı böyük olar uşaqlar? 49 böyük olar da. Deməli, əsas hansının əsası böyükdüsə, o böyükdür. Deməli, mən burada baxın, 7, 5, 0.6, 1.7. Mən bunları müqayisə edərək burdan artan sıraya düzəcəm. Artan sıra dəsə deməli kiçikdən böyüyə doğru. 7, 5, 0,6, 1,7. Bunların içində ən kiçisi də 0,6. Deməli 2-ci ədədimiz olacaq 0,6 üstü n. Bu da getdi. Sonra 7, 5, 1,7. Bunların içində ən kiçisi də 1,7. Deməli 3-cü ədədimiz 1,7 üstü n olacaq. Bu da getdi. Daha sonra 2 dənəsi qaldı. Aydındır ki, ən böyüyüb 7 üstü n də, deməli 5 üstü n yazacam, sonra da 7 üstü n yazacam. Artan sıramız belədir. Amma ki uşaqlar, axı onlar mənə 0 verməyib, onlar 0 üstü n veribdə. Onlar necə veribsə o şəkildə yazmalıyam. Baxın, 0-a ox işarəsi qoymuşdum, aşağıda 0 yazmışdım. Yuxarıda bu necə verilib bizə? 0 üstü n, deməli 0 üstü n yazıram. Daha sonra 1.7 üstü n necə yazacam? -1.7 üstü n yazacam. Çünki demişdi 1.7 üstü n ilə -1.7 üstü n bir-birinə bərabərdir n cüt ədəd olduğuna görə. E, sonra 0.6 üstü n elə olduğu kimidir. Bir də mən nəyi e, nəyə yazmışdım? -5 üstü n-i. Müsbət 5-i n kimi yazmışdım, indi onu da düzəltdim. Deməli uşaqlar, A variantındakı, A variantında ifadələrin artma sırası necədir? Bu cürdür. İndi keçək B variantına baxaq. Görək B variantında ifadələrin artma sırası necədir? Aha. B variantında n təkdir, düzdür mə uşaqlar? Baxın. B variantı yazıram və burdakı şərtdə yazıram burdan n dir tək ədəddir. Ədədlərimizi yenə yazaq, ifadələrimizi yenə yazaq. 7 üstü n - 5 üstü n daha sonra 0.6 üstü n - 1.7 üstü n bir də 0 üstü n. Düzdürmü? Uşaqlar, burada n tək ədəd olduğundan artıq burda mənfi ə əsasdan olan qüvvətlərin qiyməti nə olacaq? Məqbul olacaq. Aydındır ki, 7 üstü n nədir? Müsbətdir. 0.6 üstü n də müsbətdir. 0 üstü n də nədir? 0-dır. Amma -5 üstü n mənfi olacaq. -1.7 üstü n də mənfi olacaq. Çünki əsas mənfi, qüvvət tək olduqda bu qüvvətlərin qiyməti mənfi olur, düzdürmü? Və burada artıq mənfi ədədlər də var, müsbət ədədlər də var, sıfır da var. Artan sırada düzülürüksə biz ədədi birinci mənfiləri düzməliyik, sonra sıfırı yazmalıyıq, sonra da nə? Nə eləməliyik? Müsbətləri düzməliyik. İndi baxaq. Mənfiləri 2 dənə mənfi var burada. Mənfi -5 üsti n var. Bir də nə var? -1.7 üsti n var. Gəlin bunları müqayis edək uşaqlar. Baxaq. Hmm. -5^n Tutaq ki -5^n-ə tək ədəddiyimizdə, tutaq ki -5^7-ni hesablayıram. Elə bayaq da dediyimiz kimi, -5^7-ni hesablayırıqsa, nəni edirik? Biz birinci 5 üstü 7-ni hesablayarıq. Qiyməti hər nədirsə, daha sonra işarəni təyin edərik. Əsasımız mənfi qüvvətimiz təkdirsə, işarəmiz nə olacaq? Mənfi olacaq. Deməli, mənfi -5 üstü n nə bərabərdir? Mənfi. Elə 5 üstü n-ə bərabərdir. Yəni 5 üstü n-in qiymətinin mənfisinə bərabərdir. Mənfi -1.7 üstü n də mənfi 1.7 üstü n-ə. Baxın, bunlar Yəni bu buna bərabərdir, bu da buna bərabərdir. Bu cür müqayisə etsəy uşaqlar. 2 mənfi ədədi müqayisə edən zaman nəyinə di? modullarını müqayisə edirik. -5 üstdə n-in modulunu müqayisə edirəm, bir də -1,7 üstdə n-in modulunu müqayisə edirəm. Düzdürmü ki, mənfi ədədi müqayisə edəndə zaman birinci modulları ilə müqayisə edirdi, daha sonra modulu böyük olanı biz deyirik kiçəkdir. -5 üstdə n-in modul nədir? Müsbət 5 üstdə n. -1,7 üstdə n-in modul nədir? Müsbət 1,7 üstdə n. Hansı böyükdür bunların? 5 1.7-dən böyük olduğuna görə 5 üstdə n 1.7 üstdə n-dən də böyükdür, düzdürmü? Bunun modulu böyükdür, amma ki mənfi ədəddən modulu böyük olan nədir? Kiçikdir. Bunlar da bir-birinə bərabər idi onsuz da. Deməli uşaqlar hansı kiçik oldu? Məlfi -5 üstdə n -1.7 üstdə n-dən kiçik oldu, düzdürmü? Bunu artıq təyin etdik. Deməli artan sırada biz Ən balaca ədədi birinci yazacağımızdan, birinci hansı ədədi yazacağıq? Ən balacamız hansı oldu? -5 üssü n oldu. Yazırıq, qara ilə yazım buna. Yazırıq, ən balacasını birinci, yəni -5 üssü n-i. Sonra hansını yazacam? Aydındır ki, bunu yazdım, indi də yazacam -1.7 üstü n-i. Artıq mənfiləri artan sırada düzdüm. Sonra hansını yazmalıyam? 0-ı, yəni 0 üstü n-i. Sonra isə uşaqlar, iki dənə müsbəti. Hansı böyüdü? 7 üstü n böyüdü yoxsa 0.63-dən? 7 üstü, üstü n böyüdü əlbəttə ki. Ona görə birinci 0.6 üstü n-i yazacam, daha sonra 7 üstü n yazacam. Bu qədər uşaqlar. 14-ün B variantı da bu qədər. Yəni artan sırada düzdür, iynələ fən təmizləyib 15-ci tapşırığın izahına keçək. Aha. Yazıram. Çalışma nömrə 15-ə. Qələmi də götürəm. Ə, çalışma nömrə 15-də nə yazır? Yazır ki, aşağıda verilmiş bərabərsizlikləri əsasən n-in cüt və ya tək ədəd olduğunu, əgər mümkündürsə, müəyyən edin. 1-ci gəlin A-ya baxaq. A-da yazır ki, baxın, -7^n > -5^n-dən. Uşaqlar, gəlin -7^n-i və -5^n-i müqayisə edək. N tək ədəd olduqda da müqayisə edəy, N cüt ədəd olduqda da müqayisə edə. Görək hansında bunu uyğun alacaq. Baxaq uşaqlar. 1-ci gəlin, N cüt ədəd olarsa müqayisə edə. Biz bayaq dedik ki, N cüt ədəddisə -7 üstü N elə 7 üstü N-ə bərabərdir. -5 üstü N də elə 5 üstü N-ə bərabərdir. Düzdürmü? Yuxarıda da 7 idi, aha. E, hansı böyüdü bunların? Birincisi böyüdü n-in cüt ədəd, yəni n cüt olarsa halına bu uyğun gəldi. n cüt olarsa -7 üstü n böyüdür. İndi görək n tək ədəd olarsa necə olur, ona da baxaq. E, i̇ndi gəlin n-in tək halına baxaq. Deyək ki, n tək ədəddir. n tək ədəd olduqda dedik ki, -7 üstü n -7 üstü n-ə bərabərdir. -5 üstü n də mənfi 5 üstü n-ə bərabərdir. Bu zaman müqayisə edən zaman modullarını müqayisə edirəm. -7-nin modulu, -7 üstü n-in modulu modul eləcək müsbət 7 üstü n, -5 üstü n-in modulu eləcək müsbət 5 üstü n. Hansının modulu böyükdür? Birincinin modulu böyükdür. Kiçik ədəddən modulu böyük olan nədir? Kiçikdir. Deməli, deməli tək ədəd olarsa, birinci kiçik olar. Deməli, e, n tək ədəd olarsa bu uyğun gəlmir buna. Düzdürmü? Yəni n-in tək ədəd, e, yəni n tək ədəd olarsa, -7 istən kiçik olur. Yəni bu da buna uyğun gəlmir. Ona görə n cüt ədəddir burada. Aha, birinci üçün n nədir? Cüt ədəddir. İndi gəlin ikinciyini araşdıraq silim bunları daha sonra burada da bilən balaca bir şey qalıb onda silim ikinci b variantını araşdıraq görək b variantında e in təkdir yoxsa cütdür mənfi 7 üstü n kiçikdir mənfi 5 üstü n-dən n-dən aha uşaqlar yenə müqayisə aparıram birinci deyəcəm ki n cütdür n cüt olanda nə olur n tək ədəd olanda nə olur Aha. Ən cütdürsə, mənfi 7 üstü n nəyə bərabərdir uşaqlar? Elə 7 üstü n-ə bərabərdir. Mənfi 5 üstü n nəyə bərabərdir? Elə 5 üstü n-ə bərabərdir. Elə bayaqki kimi də cüt ədəd olanda birinci böyükdü. Elə bayaq bunu izah elədikdə bundan əvvəl ikisində. ikisində. Dedi ki, n tək ədəd olduqda mənfi 7-dən kiçidir. Deməli bu halda da n nədir? Tək ədəddir. Elə bildim, ədədlər başqadır. Mhm. <laughs> Keçək, e, yox, mən səhv yerə yazdım, düzəldəcəm indi. Bir dəqiqə. Aha. E, B-yə yazmalı idim, götürüb C variantına yazdım. Deməli, uşaqlar, A variantında n cütdür, B variantında n nədir? Təkdir. Keçək C variantını araşdıraq. C variantında -7 üstdə n böyükdür 5 üstü n-dən n-lə. Aha. Uşaqlar, yenə də n-ə bir dəfə cüt deyək, müqayisə edək. n-ə bir dəfə tək deyək, müqayisə edək. Görək hansı uyğun gələcək. n cüt ədəd olarsa, -7 üstü n-lə nəyi müqayisə etməliyəm? 5 üstü n-i müqayisə etməliyəm. n cütdüsə -7 üstü n elə 7 üstü n-ə bərabərdir, 5 üstü n də elə 5 üstü n-ə bərabərdir. Nəyə görə? Çünki Ə əsas müsbətdirsə a üstü n hər zaman müsbətdir. Aha, hansı böyüdü uşaqlar? 1-ci böyüdü, düzdürmü? Yəni 1-ci böyüdü. İndi gəlin n tək ədəd olarsa müqayisə edək. -7 üstü n-lə 5 üstü n-i müqayisə edirəm. -7 üstü n elə mənfi 7 üstü n-dir, 5 üstü n də 5 üstü n-dir. Nəyə görə mənfidir? Çünki tək ə, əsas mənfi qüvvət tək olduqda ə, a üstü n mənfi olur. Aha. Yəni biz bilirik ki, mənfi ədəd müsbət ədəddən hər zaman kiçikdir. Amma burada baxın, hansı uyğun gəldi? Baxın, ən cüt olduqda bu uyğun gəldi, düzdürmü? Ən cüt olduqda. Deməli, C variantında n nədir? C variantında n cüttdür. Ləfən silib C variantını da araşdıraq. Aha. Ee C variantına baxıram. C variantında yazır ki, -7 üstü n < 5 üstü n-dən. Uşaqlar, bayaqları yazmışdıq bunu. Bir də təzədən geri qaytarım. Aha. Burda uşaqlar baxın, dedik ki, dedik ki, n tək ədəd olarsa, -7 üstü n < 5 üstü n-dən. Deməli bu halda kiçik olduğuna görə, yəni bu hal, bu hal Bu hala uyğun gəldiyindən n nədir? Burada n tək ədəddir. Aha, silib də yenə yazaq. D variantında nə yazır? D variantında yazır ki, 7 üstü n > 5 üstü n-dən. Uşaqlar, n cüt ədəddirsə, əgər bir də n tək ədəddirsə Məsələn, 7 üstü n-dən 5^n-i müqayisə edirəm. n cütdür. Hansı böy olacaq? 1-ci böy olacaqdır. Məsələn cütdür. 7-nin kvadratı, 5-in kvadratı. Bu 49-dur, bu 25-dir. Hansı böydür? 1-ci böydür. İndi gəlin n-ə tək ədəd verək. n təkdirsə bu zaman da 7^n 5^n-dən böy olacaq. Məsələn tək ədəd verək. E, olsun 7 üstü 1, n-ə 1 verirəm. Balaca ədədlər verirəm ki, rahat olsun. Bir də bir. Bu, bu, 5 üstü 1. Bu 7-dir, bu 5-dir. Hansı böyüdü? 1-ci böyüdü. Deməli D variantında n-in cüt və ya tək olduğunu e, yəni söyləmək mümkün deyil. n burada cüt ədəddə ola bilər, tək ədəddə ola bilər. E variantına baxaq indi uşaqlar. Y variantında isə bunu belə silim. Y variantında isə uşaqlar baxın, 7 üstdə n böyükdür -5 üstdə n-dən, düzdürmü? N cütdüsə, əgər n cütdüsə, 7 üstdə n elə beləcə də qalır, -5 üstdə n nədir? 5 üstdə n-dir. Bu zaman 1-ci böyüdü. Bu zaman əgər n tək olarsa, n əgər tək ədəd olarsa, 7 üstdə n digər isə -5 üstdə n-dir. Müsbət ədəd də mənfi ədəddən hər zaman böyüdü. Yəni n təkdirsə bu mənfidir. Bu isə müsbətdir. Müsbət ədəd mənfi ədəddən hər zaman böyükdür. Nəyə görə bu mənfidir? Onu bir də deyim. Çünki əsas mənfidir, qüvvət təkdir. Əsas mənfi, qüvvət tək olduqda bu qüvvətin ümumilikdə bu ifadənin qiyməti mənfi olacaq. Müsbət ədəd mənfi ədəddən hər zaman böyükdür. Deməli n cüt olduqda da, n tək olduqda da uyğun gəldiyindən, birinci ədəd böyük olduğundan, deməli e variantında da n-in cüt və ya tək olduğunu söyləmək mümkün deyil. Hansında mümkündüsə onları dedik. Ee, i̇ndi yazaq növbəti, yəni 16-cı çalışmanı. Təhsilmə nömrə 16-ya baxaq. Çalışma nömrə 16-da yazır ki, şəkillərə əsasən a x nöqtəsindən yerini təxmin edin. 1-ci gəlin a variantına baxaq. Ümumiyyətlə uşaqlar, variantlara baxmazdan öncə sizə bir şeyi izah etmək istəyirəm. Bunu hər zaman yadınıza saxlayın, yaxşı? Məsələn, söhbət a-nın müsbət halından gedir. A əgər müsbət ədəd olarsa, a^n-ə baxırıq. <coughs> a^n-lə, belə deyim, ümumi hal üçün göstərəm. a^n-dan a^m-in müqayisəsinə baxırıq. E, məsələn, 3 hal var. 1-ci halda a > 1-dən. 2-ci halda a = 1, 3-cü halda isə a < 1 olarsa, təbii ki, bu halda 1-dən kiçik, 0-dan böy olmalıdır, çünki a-nın müsbət hallarına baxırıq. İndi baxaq. <coughs> a-nın 1-dən böyük halına baxaq. A, əgər müsbət və 1-dən böyük olarsa, birinci hala baxırıq. Gəlin a-ya 1-dən böyük bir ədəd deyək. Məsələn, a bərabər olsun neçəyə? a bərabər olsun məsələn 3-ə. Uşaqlar, əsaslar eyni olduqda, məsələn 3 üstdə 2 ilə 3 üç üstdə 3-ü müqayisə edirəm. Bu zaman 3 üstdə 2 nədir? 9. 3^3 nədir? 27. Hansı böyükdür? 2-ci böyükdür, düzdürmü? 3^2 kiçikdir 3^3-dən. Üç Məsələn, başqa 2-nin üstü 3, bir də 2-nin üstünə 4. 2^3 8-dir, 2^4 isə 16-dır. Hansı böyükdür? 2^4 böyükdür, düzdürmü? Deməli, uşaqlar, yadınızda saxlayırsız. A, əgər müsbət olduqda A 1-dən böyük olan hal üçün əsaslar eyni olduqda üstü böyük olan ədəd böyükdür. Məsələn, başqa bir ədədlər göstərək. 124-ün üstü 6 ilə 124-ün üstü Üçünü müqayisə edirsiniz. Bu zaman 124 üstə 6-nı hesablayıb burdan yazma, sonra 124 üstə 3-ü hesablayıb burdan yazaraq onu müqayisətmək çətin olar. Baxırsız, əsaslar eynidir və əsas həm müsbət, həm də 1-dən böyükdür, düzdürmü? Bu halda üstlərə baxırsız. Birinin üstü 6-dır, birinin üstü 3-dür. Hansı böyükdür? 6 3-dən böyükdür. Deməli, üstü böyük olan ədədimiz böyükdür. Bunu yadımıza saxlayırsınız yaxşı. Məsələn, bir iki dənə nümunə göstərək ki, yaxşı yadınıza q Məsələn 5 üstdə 10-la 5 üstdə 15-i müqayisə edirik. 10 15-dən kiçikdirsə 5 üstdə 10-la 5 üstdə 15-dən kiçikdir. Məsələn 12 üstdə 8-lə 12 üstdə 18-i müqayisə edirik. 8 18-dən kiçikdir. Deməli 12 üstdə 8-la 12 üstdə 18-dən kiçikdir. Bu şəkildə bunu yadınıza saxlayırsınız. Bu birinci haldır. Birinci halı başa düşdük. İndi keçək ikinci hala baxaq. İkinci halda isə a bərabər 1 haldır. Bu heç bu ən asandır. Çünki ə e, bir dəqiqə bunu da silim. Aha. Çünki uşaqlar a bərabər 1 olduqda fərqi varmı? 1 üstdə 10, 1 üstdə 15. Hansı böyüdü? 1 üstdə 1 də 1-dir. Ə e, 1 üstdə 15 də 1-dir. Bərabər olacaq. A 1 olduqda e, a üstü məsələn 18 a üstü 28. Əgər A 1-dirsə, bunu 1 üstü yazımda. 1 üstü 18, 1 üstü 28. Bunlar bərabərdir. Çünki biz demişdik axı 1 üstdə n = 1-ə. Dərsimizin izahında demişdik. Deməli a üstdə n də bərabər olur. Düzdürmü? Bu heç, bu yanda sandı da, bu heç. Buna da plus qoyuram. Kəskin əsas baxın buna. 3-cü halda deyir ki, a 1-dən kiçikdir. Amma yadımızdan çıxartmırıq ha. A-nın müsbət halına baxırıq biz uşaqlar. A-nın müsbət halı üçün 1-dən kiçik olan ə, hər hansısa bir ədəd verək a-ya. Məsələn, a-ya verək 1/2. <coughs> İndi gəlin müqayisə aparaq. A^2 ilə A^3-ü müqayisə aparaq. A^2 nədir? A nədir? 1/2-dir, düzdürmü? 1/2-nin kvadratı, digəri isə 1/2-nin kubu. Bunları müqayisə edirik uşaqlar. 1/2-nin kvadratı 1/4-ə bərabərdir. 1/2-nin kubu isə 1/8-ə bərabərdir. Hansı böyükdü bunlardan? Biz demişdik ki, sürətlər bərabər olduğu zaman məxrəclərindən kiçik olan kəsrimiz böyükdür. Sürətlər ikisində də 1-dir. Birinin məxrəci 4-dür, birinin məxrəci 8-dir. Hansının məxrəci kiçik idi? Bunun məxrəci kiçik idi. 4, 8-dən kiçik idi. Deməli, məxrəci kiçik olan kəsrimiz böyükdür. Uşaqlar, yadınızda saxlayırsınız. A müsbət olduğu zaman, əgər A 1-dən kiçikdirsə, bu zaman üstü kiçik olan ədəd böyükdür. Hansının üstü kiçikdir? 2 kiçikdir yoxsa 3? 2 kiçikdir, düzdürmü? Deməli, A-sinin 2-nə olacaq, böy olacaq. Məsələn, başqa olsun. 1/8 üstü 10 1 də olsun. 1/8 üstü 15. Biz bayaqları demişdik, 1-dən böyük olanda üstü böyük olan böyük idi. Amma 1-dən kiçik olanda üstü böyük olan kiçik olur. Əksinə olur da. Məsələn indi baxırıq, 10-la 15-i müqayisə edirik. Hansı kiçikdir? 10 kiçikdir. Deməli 1/8 üstü 10 böyük olacaq. Məsələn başqa bir dənəsini də yazaq. Eee 10da eee 10da 100%-də 3 üstü 12 1 də olsun 100də 3 üstü nə? 8. Əsaslar eynidir və birdən kiçikdir, eyni zamanda müsbətdir. Hansının üstü kiçikdir? 12 birdə 8. Hansı kiçikdir? 8 kiçikdir. Deməli bu böyük olacaq. Üstü kiçik olan böyükdür. Bunu hər zaman belə yadınıza saxlayırsınız, yaxşı? İndi qayıdaq məsələmizə. 16-cı məsələyə baxaq. <coughs> Bunlar səriyim. Aha. Sildik bunları. İndi məsələmizə, məsələmizi oxuyuram. <coughs> A variantında deyir ki, e, ax nöqtəsinin yerini təyin edin. Düzdürmü? 1-ci A variantına baxırıq. <coughs> Ədəd oxunu çəkə. Ədəd oxunda gördüyümüz kimi, e, şuallar, burada 0-dır. Bx, nöqt Bx³ nöqtəsi hardadır? Burdadır, düzdürmü? Yəni burada, baxın, B x³ Ya da gəlin şəkli götürüm bura qoyum. Bir dəqiqə. Yox, bu səliqəsiz oldu. Bir dəqiqə uşaqlar, səliqə ilə çəkəcəm indi. Bu olsun ədəd oxumuz. Ədəd oxunu bir qədər nazil edim və göy rəngdə edim ə ədəd oxunun istiqaməti daha sonra ədəd oxunun üzərində koordinat başlanğıcını qeyd edirəm. Ə burada B nöqtəsidir. B nöqtəsinə uyğun ədəd x-in kubudur. Yəni burada uşaqlar, burada hansı ədəddir? Burada x-in kubudur. Onu qırmızı ilə yazacam. Ə digər tərəfdə isə C nöqtəsidir və C nöqtəsinin koordinatı da x-in kvadratıdır. Deməli, uşaqlar Deməli, bu nöqtədə x-in kubu yerləşir. Bu nöqtədə isə x-in kvadratı yerləşir. İndi gəlin x necə ədəddir, onu təyin edək. Şuallar: x sizcə mənfidir yoxsa müsbətdir? Baxın, x əgər müsbət olsaydı, x-in kvadratı da, x-in kubu da, x-in özü də müsbət olardı. Amma baxın, x-in kubu mənfidir nəyə görə? Çünki x kubu koordinat başlanğıcından solda yerləşir. Koordinat başlanğıcından solda yerləşən ədədlər mənfi ədədlər olduğundan x kubu da mənfi ədəddir deməli. X kubu mənfidirsə, deməli artıq biz buradan təyin edirik ki, x necə ədəddir? Mənfi ədəddir. İndi biz nəyi bilməliyik? Deməli x bu tərəfdə yerləşir. Baxın, x burada yerləşir. Amma x-in x kubundan sağda mı, yoxsa solda mı yerləşdiyini biz hələ ki bilmirik. Müqayisə etməliyik də x ilə x kubunu müqayisə etməliyik. Görək bunlardan hansı böyükdür. Və biz bilirik ki, bunların hər ikisi də mənfidir. X kubu da mənfidir, x də mənfidir. Deməli, uşaqlar, deməli, modullarına baxacam. Yəni 2 mənfi ədədi müqayisə edəndə zaman mənə onların moduluna baxıram. Hansının modulu böyüdüsə, o kiçik oldu, düzdürmü? Modullarını da hardan baxacam? Baxırıq uşaqlar. X kubunun modulu, baxın. X kubunun modulu X kvadratının modulundan kiçikdir. Baxın, çünki x kubu koordinat başlanğıcına daha yaxındır, x kvadratı isə koordinat başlanğıcından daha uzaqdır. Məsələn, bura 2-dirsə, daha doğrusu bura -2-dirsə, məsəl üçün deyirəm, amma 2 bura düşəcək. Məsələn, bura da 3, bura da 3 düşəcək. Yəni x kvadratının modulu x kubunun modulundan böyüdü. Çünki biz həmişə deyirik ki, koordinat başlanğıcından uzaqlaşdıqca ədədlərin modulları artı-artı gedir. X kvadratının modulu x kubunun modulundan böyüdü. İndi uşaqlar, baxın. Məsələn, x əgər 2 olsa, məsəl üçün deyirəm, amma x əgər 2 olsaydı dördsu -2 olsaydı. Çünki x mənfidə mənfi axı -2 üzərində gedir. x -2 olardı. x-in kvadratı olardı 4, x-in kubu olardı nə? Mənfi -8. Modulları necə olardı? 2, 4, 8. Modullarını yazdım amma mən bura x kvadrat, x-in modulu 2, x kvadratının modulu 4, x kubunun modulu 8. Fikir verin. x x-in modulu əgər 1-dən böyük bir ədəddirsə hal-hazırda x modulu e, modul x nədir? 2-də 1-dən böyük bir ədəddir. 1-dən böyük bir ədəddisə fikir verin, üstləri artdıqca modullarda artı-artı gedir. Amma ki, amma ki, əgər x-in modulu 1-dən kiçik bir ədəd olsaydı, məsələn 1/2 olsaydı, amma hal-hazırda x-imiz mənfi ədəd olduğundan burada biz x-a -1/2 deyəcəyik, düzdürmü? X-in kvadratı nə olacaq bəs? 1/4. X-in 9 bu nə olacaq bəs? 8də 1, düzdürmü? <laughs> Və gəlin modullarına bahaq indi x-in modulu 1/2-dir, x-in kvadratının modulu 1/4-dür, x-in kub, amma bu siz mənfi olacaq ha. X-in kubunun modulu isə müsbət 1/8-dir, düzdürmü? Fikir verin uşaqlar, modullarına fikir verin. Sizcə 1/2, 1/4, 1/8 artı-artı gedir yoxsa azal-azala -azala gedir? Əlbəttə ki, azal-azala -azala gedir. Nə üçün? Çünki sürətlər eynidir, məxrəclər art art-arda gedir. Məxrəclər art art-arda gedirsə, deməli ədədlər kiçilir, düzdürmü? Eee, indi baxın. Deməli, x-ın qiyməti x-ın modul, daha doğrusu, x-ın qiyməti, əgər modul 1-dən kiçik bir ədəddirsə, deməli, deməli, eee, x-ın özü, kvadratı, kubu olduqca, yəni bu şəkildə getdikcə azalı-azala gedir. Azal-azala azala gedir. Yəni üstlər artdıqca ə, onun modulu azal-azala azala gedir. İndi uşaqlar bura baxın, fikir verin. Üstləri artdıqca fikir verin x kubu x kvadratından kiçikdir. Modulları azal-azala gedir. Deməli, burada x modullarını müqayisə edən zaman x necə ədəd olacaq? 1-ci x-in modulu. Sonra yazıram x-in kvadratının modulu, sonra da yazıram x-in kubunun modulu. X kvadratının modulu x kubunun modulundan kiçikdirsə əgər, kiçikdirsə. Deməli, e, yox, böyüdürsə əgər, üzr istəyirəm. Əgər x kvadratının modulu x kubunun modulundan böyüdüsə, deməli x-in modulu da x kvadratının modulundan böyüdür, düzdürmü? Deməli x burada 1-dən kiçikdir. Yəni x-in modulu 1-dən kiçik bir ədəddir ki, üstləri artdıqca özü azal-azala -azala gedir. Deməli bunların içində ən böyüyü x-dır. Ən böyüyü x-dır. Mən x deyirəm, amma x-in moduludur. Yəni x-in modulu demək istəyirəm. Ən böyüyü x-in moduludur. Artıq biz buradan təyin etdik. Modul x nədir? Modul x > modul x-in kubundan. E 2 mənfi ədəddən də demişdi ki, modulu böyük olan nədir? Modulu böyük olan kiçikdir. Hansının modulu böyükdür? Birincinin modulu böyükdür. Deməli, x < x-in nəindən kubundan. x kubundan kiçikdirsə, əgər x ikiz... ə e, deməli uşaqlar bir dəqiqə x əgər x kubundan kiçikdirsə, kiçikdirsə, harda yerləşməlidir? Bu tərəfdə yerləşməlidir də, çünki e, Bir dəqiqə. Sağdakı ədəd soldakından, sağdakı hansıdır, sağdakı budur, soldakı budur, sağdakı soldakından böyük olmalıdır. x kubu, aha, düzdür. Deməli, x-in yeri burada olmalıdır, düzdürmü? Deməli x yeri burdadır. Və x-in modulu hamsından daha böyük olduğundan, x modulu, ə, belə deyim də, əsə bu məsafədən də böyük olmalıdır. Burda. A, təxmini buralarda olmalıdır x. X buralarda yerləşir. Keçək B variantına baxaq. Lütfən tərttəmiz, təmizliyim B variantının izahına keçək. Aha, nömrə 16-nın B-si. Nömrə 16-nın B-si rahatdır. E, nəyə görə uşaqlar? Baxın, yenə bir dənə ədəd oxumuzu çəkək. Bu ədəd oxunun istiqaməti bu olsun. Eee, koordinat başlanğıcı, deməli, yox, koordinat başlanğıcı biraz solda yazaq burada. Deməli, baxın. Bx-in kvadratı burdadır. Cx-in yox. Bu kvadrat deyil, bu kubdur. Üz üstəm səf gördüm. Bu x-in kubudur. Bu isə x-in kvadratıdır, düzdürmü? Cx-in kvadratıdır. Deməli, burada uşaqlar x kubu yerləşir. Burada x kvadratı yerləşir. İndi baxırıq uşaqlar, hansı böyükdür? X kubu böyükdür yoxsa x kvadratı böyükdür? X kvadratı böyükdür. Baxın üstü kiçik olan böyükdür və e, burada x 0-dan böyükdür. Bayaq dediyimiz kimi, 0-dan əsasən müsbətdirsə, əgər üstü kiçik olan böyükdürsə, deməli x burada necə ədəddir? x 1-dən kiçik bir ədəddir. Həm 0-dan böyükdür, həm də 1-dən kiçikdir. Çıqat bərabərsizlik kimi bunu bucür yazarıq. x 0-dan böyük, 1-dən kiçikdir. X harda yerləşəcək uşaqlar? <coughs> Baxın, müqayisə edirik x kubu, x kvadratı və x. Üstü kiçik olan böyükdür. Üstük burada nə var? Burada 1 var, da? Biz baxın. x x-in üstünə nə var? 1 var. Üstü kiçik olan böyükdür. Üstlərinə baxırıq. 3 2-dən də kiçikdir, 2 də 1-dən kiçikdir. Bu bərabərsizlik ödəndiyindən biz bucür yazırıq. x³ < x² < x¹-dən, yəni x-la. Düzdüm? Ən böyüyü hansı oldu? Ən böyüyü x oldu. Deməli x harda olacaq? x burada olacaq. Bu da olacaq a x nöqtəsi. Gəlin C şey variantı üçün də yazaq. Aha, bunlar silim. Bu bizim yenə koordinat oxumuz olsun. Əm daha sonra. Ə deməli uşaqlar, 0 nöqtəsi burada olsun sx kvadratı, düz yazdım x kvadratı, burada da olsun b x kubu. Aha. Biz AX nöqtəsinin yerini təyin etməliyik, düzdürmü? Uşaqlar, x koordinat başlanğıcından sağda yerləşdiyindən x müsbət ədəddir. Fikir verin uşaqlar. C nöqtəsi B nöqtəsindən, yəni x kvadratı x kubundan soldadır. Solda olan kiçikdir də, e, x kvadratı kiçikdir x kubundan. İndi isə burada baxın. Burada isə üstü böyük olan böyükdür. Üstü böyük olan böyükdürsə, deməli burada x 1-dən böyük bir ədəddir. X 1-dən böyükdürsə, biz demişdik üstü artdıqca ədəd özünü ənir, artar da gedir. X x kvadratı x kubu. Baxın uşaqlar, bunun üstdə nə var? 1 var. Artdıqca 1 2 3 artdıqca ədəd özü də, ifadə özü də nə edir? Artı-artı gedir. Məsələn, hətta x-a bir də nə qiymət verək? 2 verək. Bu olacaq 2, bu olacaq 2-nin kvadratı, yəni 4, bu olacaq nə? 2-nin kubu, yəni 8, düzdürmü? Baxın, üstü artdıqca artı-artı -art gedir. Deməli, ən balacəsi nə olacaq? Ən balacəsi x olacaq. Yəni x burada 0-lan C e, nöqtəsinin arasında yerləşəcək. AX nöqtəsi 0-lan C nöqtəsinin e, arasında yerləşəcək. Yəni bu nöqtələrin arasında yerləşəcək. İstəyirsiniz, gəlin B variantı üçün də bir dənə nümunə yazaq. Niyə bunu yazaq ki, əgər başa düşmədisiz onu, ə, başa düşə biləsiz deyə. Bir dəqiqə, bunu da silim. Məsələn, uşaqlar, C B variantı üçün koordinat başlanğıcı burdaydı. B x kubu burdaydı. E, C x kvadratı da burdaydı, düzdürmü? Biz dedik ki, x kubu x kvadratından əgər soldadsa, deməli x kubu e, kiçik idi nədən? x kvadratından. Fikir verin, üstü azaldıqca özü artır. Yəni üstü böyük olan burda kiçik idi. Deməli x nədir? x 1-dən kiçik və 0-dan böyükdür də aydındır ki. Bu hal bu hal üçün gəlin x-a bir dənə qiymət verək. X olsun nə? X olsun 1/2. Bu zaman x-in kubu nə olacaq? 1/8. X-in kvadratı nə olacaq? 1/4. X-in özü, yəni x^1 nə olacaq? 1/2, düzdürmü? Hansı böyükdü bunlardan? Əlbəttə ki, 1/2, ən kiçiyi də 1/8 idi. Çünki ə, məxrəclərinə baxırıq da, sürətlər eyni oldu olduqda məxrəci balacalaşdıqca ədəd nə olur? Kəsrin qiyməti böyüyür. Baxın, 8, 4, 2 məxrəc balacalaşdıqca kəsrin qiyməti böyüyür. Deməli, x 0-la 1 arasında yerləşirsə, üstü kiçildikcə fəzətin qiyməti nə olur? böyüyür. Deməli ən böyüyü xdır. Ən böyüyü burada nə oldu? x oldu. X ən böyük olduğundan x C nöqtəsindən, yəni A nöqtəsi C nöqtəsindən sağda yerləşmiş olacaq. Bunu da yenidən izah elədim ki, birdən nümunəsiz sizə aydın olmaz. Tam aydın olsun deyə nümunə ilə də izah etdim keçə növbəti tapşırığımızın izahına. Deməli növbəti tapşırığımız hansıdır? <coughs> Çalışma nömrə 17. 17-də nə yazır? Yazır ki, qüvvətləri hesablama aparmadan artan sıra ilə düzün. Aha, uşaqlar, yenə də müqayisə aiddir. Bildiklərimizi yaxşıca yaddımızda saxlayırıq. Baxın. A variantında hansıdır? 0 -0.7 üstü nədir bu? 9dur. Digəri -0.7 üstü 6-dır, digəri mənfi 0,7-nin kvadratıdır. Uşaqlar, yenə bayaqki kimi artan sırada düzürüksə, buradan nə ilə əmələyək? ən balacasını tapmalıyıq da. Baxın uşaqlar, -0.7^9, yəni hamsində əsas nədir? Əsas mənfidir. Hansının qüvvəti cütdürsə, deməli o müsbət olacaq. Baxın, 2 cütdür, deməli bu müsbətdir. 6 cütdür, deməli bu müsbətdir. Amma 9 təkdir. Deməli -0.7-nin qiyməti nə olacaq? Mənfi olacaq. Artıq burdan bu 3 ədədin içərisində ən balacısı hansıdır? Biz onu bildik. Bir dənə mənfi, 2 dənə müsbət var. Deməli ən balaca nə olacaq? Mənfi ədəd olacaq da. Artan sıranı burdan yazacağam. Artan sıra. <coughs> ən balacası -0.7 üstü 9-dur. Keçirəm digərlərinə. Bu getdi. İndi isə bunların içindən hansı böyükdürsə və yaxud kiçidirsə onu tapıb burdan sıranı tamamlamalıyam. Uşaqlar -0.7^6 nəyə bərabər olacaq? Elə 0.7^6-ya. Nə üçün? Çünki əsas mənfidir, qüvvət cütdürsə, bu zaman -0.7^6 elə 0.7^6-ya bərabər olacaq. Müsbət olacaq, yəni bunun qiyməti. -0.7^2 də 0.7^2-yə bərabər olacaq. İndi bir əvvəlki tapşırıqda Öyrəndiklərimizi yadımıza salırıq. Demişdi ki, baxın, bu halda əsas 0-la 1 arasında yerləşirsə İşdə baxın, hal-hazırda 0-la 1 arasında yerləşirdə 0.7 0-la 1 arasındadır. Demişdi, üstü kiçik olan böyüktür. Üstlərinə baxırıq. Birinin üstü 6-dır, birinin üstü 2-dir. Hansı kiçikdir? 2 kiçikdir. Deməli bu böyükdür, düzdürmü? Deməli, böyük olan hansıdır? Bunların içindən, 2 dənəsindən böyük olan hansıdır? -0.7-nin kvadratı böyükdür. Biz artan sırada düzülüksə düzlükdə isə artan sırada ə, kiçikdən böyə doğru düzlükdə balaca hansıdır? -0,7 üstü 6 gələcək. Daha sonra da -0,7-nin kvadratı gələcək. Artan sıramız necə oldu? Bucür oldu. Keçək ə, B variantındakı qüvvətləri artan sırada düzək. Mhm. <coughs> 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 B variantında ədədlər hansı nədir? Diqqətlə baxın. Mənfi 0,3 üstü 4, digəri mənfi 0,3-ün kvadratı, digəri də mənfi 0,3 üstü 6. Baxın uşaqlar, əsas mənfidir və təbii ki, əsaslarda gördüyümüz kimi eyni əsaslardır da. Əsas mənfidir, eyni zamanda qüvvətlər cütdür. Deməli buların hamısı nə olacaq? Hamısı müsbət olacaq. Deməli mən bunları bucür yaza bilərəm. Və ya haqqında necə yazırdıq? 0,13 üstü 4. Bunu necə yazacam? 0,13-ün kvadratı. Bəs bunu 0,13 üstü 6. Müqayisə edək uşaqlar. Yenə də əsas 0-dan 1 arasında yerləşir. Deməli üstü böyük olan nə olacaq? Üstü böyük olan kiçik olacaq. Hansının üstü böyükdür? Bunun 1-in üstü 4-dür, 1-in üstü 2-dir, 1-in üstü 6-dır. Böyük olan hansıdır? 6. Deməli 0,3 üstü 6 birinci olacaq, yəni ən balaca olacaq. Daha sonra 0,3 da üstü 4 olacaq, daha sonra da 0,3 üstü 2 olacaq. Ə, əsas 0-la 1 arasında yerləşəndə üstləri azaldıqca qüvvətin qiyməti artar-arta -art gedir. İndi təbii ki, onlar bizə necə verilsə yazırıq. Bu -0.3^6 idi, bu -0.3^4 idi, bu da -0.3-ün kvadratı idi. Artan sıramız necə oldu? Bu cür oldu. Keçək C variantına yazaq. Eee, C variantı necədir? C variantındakı ədədlər - 1/5^4 digərə mənfi 1/5 üstdə 5, digər isə mənfi 1/5-in kvadratıdır. Düzdürmü? Uşaqlar, əsas yenə mənfidir. Qüvvətlərə baxırıq. Qüvvəti tək olan bir dənə budur. Deməli bu mənfidir. Qalanların qüvvəti cüt olduğundan digər üvvətlərimizin qiyməti işarəsi daha doğrusu müsbət olacaq. Artan sırada düzürəmsə mən əgər Ən balacıdan yazmalıyam da ən balacəsi hansıdır mənfi olan? Yəni mənfi 1/5^5 ən kiçidir. Bəs digərlərlə müqayisə edək. Digərlərini baxın uşaqlar. -1/5^4 elə müsbət 1/5^4-ə bərabərdir. -1/5^2 də müsbət 1/5-in kvadratına bərabərdir. Əsas 0-dan 1-in arasında yerləşirsə üstü kiçik olan böyükdür. Deməli üstü 4 2-dən kiçik olduğundan, 4 2-dən böyük olduğundan 1/5^4 kiçik olacaq 1/5-in kvadratından. Ee, i̇ndi biz artan sırada düzülükdə, indi burada balacasını götürməliyik. Balaca hansı idi? 1/5^4, daha doğrusu -1/5^4 yazırıq. Sonra da olacaq -1/5-in kvadratı. Artan sırada düzdük C variantını da. Gəlin lütfən təmizləyib C variantını da artan sırada düzək. Aha. C variantındakı ədədlərimiz hansılardı? Uşaqlar, baxın əsaslarımız nədir? mənfi 0,1 dörddə 1dir, düzdürmü? Gəlin bunu adi kəsrə çevirək. Mənfi 9/1. Eee, məxrəcdə dövrlərin sayı qədər 9 sürətə 1 yazırıq. Yəni dövrü yazırıq. Birinci ədədimiz nə olacaq? Birincisi -9/1 üstü 2, digəri -9/1 üstü 5-dir. Digəri də -9/1 üstü 7-dir. Aha. Uşaqlar Bu da mənfi olacaq, çünki əsas mənfi qüvvət təkdir, bu da mənfi olacaq. Əsas mənfi qüvvət təkdir. Bayaqdan bir dənə mənfi olurdu, deyirdi ki, rahat şəkildə deyirdi ki, mənfilər elə bu, -bu balacadır, çünki digərlərinə başladıq müqayisə aparmağa. 2 dənə müsbəti müqayisə edirdik. Amma burada artıq 2 dənə mənfi var, onların hansının kiçik olduğunu hələ ki bilmirik. Müqayisə aparmalıyıq. Uşaqlar, -9.1^5-n mənfi 9^7-nin müqayisəsi aparırıq, düzdürmü? Ə, baxaq. Bu nədir? Mənfi 9/1 üstdü 5. Düzdürmü? 9/1 üstdü 5 mənfi ilə digəri də mənfi 9/1 üstdü 7. Çünki biz mənfi 9/1-in üstdü 5-i hesablayarkən birinci 9/1 üstdü 5-i hesablayırıq, daha sonra isə işarəni təyin edirik də. İşarəmiz nədir? Mənfidir. Çünki ıı, əsas mənfi qüvvət təkdir. İşarəmiz mənfi ədəddir. İndi biz bunları müqayisə etməliyik, düzdürmü? Müqayisə edən zaman aydındır ki, bunların modullarını müqayisə edirik, düzdürmü uşaqlar? Mənfi 9/1 üstdü 5-in modulu ilə mənfi 9/1 üstdü 7-nin modulunu müqayisə edirəm. Biraz böyüdək buraları. Deməli -9 da 1 üstü 5-in modulu müsbət 9 da 1 üstü 5 edir. -9 da 1 üstü 7-nin modulu da müsbət 9 da 1 üstü 7 edir. Hansı böyükdür? Baxın. Əsaslarımız 0-la 1 arasında yerləşir. Əsas 0-dan 1 arasina yerləşirdisə və təbii ki, əsaslarımız da eynidir, yəni bu halda indi yəni, bayaq dediyimiz qayda ancaq əsasları eyni olan, qüvvətləri fərqli olan hala aidd idi. Hal-hazırda da əsaslarımız eyni, qüvvətlərimiz fərqlidir. Əsas 0 ilə 1 arasında yerləşirsə, bu zaman üstü kiçik olan böyükdür. 5 7-dən kiçikdirsə, deməli 9/1 üstü 5, 9/1 üstü 7-dən kiçikdir. Modullarında uşaqlar İki mənfi ədədin modulunu müqayisə etdim. İki mənfi ədədin modullarını müqayisə ediriksə, yəni iki, iki mənfi ədədi daha doğrusu müqayisə ediriksə, modulu böyük olan kiçikdir. Bunun modulu böyükdüsə, deməli bu ədəd kiçikdir. Deməli ən balaca ədəd hansı oldu? -9/1^5. Artan sıramız belə olacaq. Balacıdan böyəyə -9/1^5 ən balacadır daha sonra təbii ki -0.1 üstdə 7-dir. Ən böyüyü hansı olacaq? Ən böyüyü də bu olacaq. Çünki bu kvadratdır, əsas mənfi qüvvət cüttdür, bu müsbətdir. -0.1-in kvadratı. Amma ki uşaqlar, o bizə 0.1 kimi vermir, bax necə verib? -0.1 dövürdəki 1 kimi verib. Gəlin bunları ə, onlar yazdığı kimi yazaq. Yəni -0.1 dövürdə 1 üstdə 5 digər ədədimiz olacaq -0,1^7 ən böyüyümüzdə olacaq -0,1-in kvadratı. Artan sıramız oldu bucür. Baxın. Cavabımız budur uşaqlar. Yəni onlar sadəcə biz çevirmə apardıq. -0,1-i çevirdik adi kəsrə. Bu şəkildə ə, yazırıq. Onların verdiyi kimi yazırıq. Bu qədər uşaqlar səhifə 45-də olan tapşırıqlarımızın izahları bu qədər. Əgər video izahda hər hansı mexaniki səhifə bilmədən yol verdimsə, üzrlü hesab edin və bunu mütləq şərh bölməsində qeyd edin. Hələlik.